afiyetli, bol ruzili, iman, təqva dolu, uzun ömrü hər birinizin üzərinə olsun. Bəli, bizlər yenə də sübhün erkən çağında, mələklərin belə seyr etdiyi bu məqamda Allahın izni, Azərbaycan dövlətinin himayəsi ilə sizlərə xidmətə gəldik. Sizlərə xidmətə gəldik. Dinimizin doğrularını, İslamın gətirdiyi qaydaları, ən nəhayət müqəddəs Ramazan ayının gözəlliklərini, fəzilətlərini sizlərlə birgə bölüşək. Bu da dünyəvi ölkə olan canımız can Azərbaycanda Allahın izni, dövlətimizin himayəsi ilə ilahi bir nemətdir. Nemətlərin sahibinə sonsuz həmd və sənalar, şükürlər olsun deyərək qonaqlarımı təqdim etmək istəyirəm. Millətin vəkili, mən belə təqdim edirəm inamın işığında. Ağlım kəsəndən düz olanı dedim və düşündüm ki, düz olanı demək ən çox bizlərin üzərində bir haqdır Seyid Camal olaraq. Millət vəkili, ilahiyyatçı alim, bizi heç zaman tək qoymayan, sübhün erkən çağında, gecə, bu maarifləndirmə işində, din-dövlət münasibətlərinin möhkəmlənməsi yolunda Seyidim, mən sizinlə birlikdəyəm deyən Ceyhun Məmmədov. Əziz qardaşım, xoş gəldiniz. Xoş gördük Seyidim. Sizi, izləyicilərimizi salamlayıram. Xeyirli olsun Ramazanımız. Allah razı olsun, xeyirli olsun. Şəhidlər Məscidinin imamı öz əxlaqı ilə, davranışı ilə, mən deyərdim artıq inam verilişində könülləri fəth edən Şaiq Əliyev, ilahiyyatçı. Xoş gördük. Xoş gördük. Yanlışa yol vermədim ki. Estağfurullah. Təşəkkür edirəm. Bəşir Mənsurov, Məhəmmədi Məscidinin imamı, gənc olmasına baxmayaraq din-dövlət münasibətlərinin möhkəmlənməsində də onu Şaiq qardaşa da şamil edirəm. Vəhdət üçün, birlik və bərabərlik üçün daim mücadilənin önündə olan, çox dəyər verdiyimiz, dəyərli ilahiyyatçımız. Xoş gördük qardaşımız. Xoş gördük Seydim, təşəkkür edirəm. Necə gedir? Əla. Sübhün erkən çağında gəlmək çətin deyil. Həmd olsun Allah. Onda ardıcı olaraq gələrsiniz inşallah. Astaranın Vaqo kəndindən gəldi, inamın işığında illərdir. Öz gözəl Quran qirayəti ilə, ilahiləri ilə 100 minlərin könlünü fəth etdi. Yenə də xanım redaktor dəvət etdi. Bizim çox dəyər verdiyimiz dəyərli Elnur Əliyev, ilahiyyatçı. Necəsən Elnur? Şükürlər olsun. Yaxşı olmuş. Allah razı olsun. Niyyət bəllidir. Quran ayında haqq sahibləri olan müqəddəs şəhidlərimizi, Azərbaycan şəhidlərinin sərvəri, belə də deməmiz çox zəruridir. Şəhadətə gedən yolda müasir Azərbaycan şəhidlik müəssisəsinin önündə dayanan, yəqin ki, qiyamətə qədər də bu cür olacaq, Seyid Mübariz İbrahimov, Fərid Əhmədov, Fəridi heç zaman ayırma Seyid Mübarizdən. General şəhidimiz Polad Həşimov, 1-ci və 2-ci Qarabağ müharibəsində canlarını bu ölkə üçün nəzir deyən, fəda edən aslanlarımızın, şəhidlərimizin, Xocalı, 20 yanvar şəhidlərinin, antiterror tədbirləri zamanı Azərbaycanın ərazi bütövlüyünün bərpası uğrunda canlarını fəda etmiş aslanlarımızın, yəni bunları niyyət edəcəksən, bir ayrıcı olaraq ulu öndərimiz, ümumilli liderimiz, ölkədə dini, mənəvi, mədəni irsimizin, Peyğəmbər və Əhl-i Beyt irsinin ən böyük təminatçısı olmuş Heydər Əliyev cənablarının, hörmətli Zərifə xanımın, bir də bu an YouTube kanalımızda da, sosial şəbəkələrdə bizi izləyirlər, tək ekran qarşısında deyil, elə ekran qarşısında da bizi izləyən 100 minlər var. Bəlkə də haqlarına girirəm, 100 minlər deyil, millət vəkilim, çoxdular. Çünki bu reyting onu göstərir, ilan verilişinin. Onların da vəfat etmişləri üçün niyyət edək, çünki o başlarına durublar. Xanım redaktor söyləyir ki, artıq YouTube-da arıcıl olaraq say artır baxanların. Onların da vəfat etmişləri üçün Quran ayıdır, niyyət edək. Bu arada niyyət edək dedim, artıq əziz ilahiyyatçılarımız xəbəriniz olsun ki, yüzlərlə Quran xətmi edən soydaşlarımız Quran xətimlərini inam verilişinə həvalə edirlər. Bizdə yenə Quran xətmi olacaq inşallah. Qədir gecələrində sizlər də iştirak edərsiniz və şəhidlərimiz üçün, ulu öndərimiz üçün canlı yayımda o bizə etibar ediblər, etimat göstəriblər. O Quran xətmini həyata keçirəcək. Allah qəbul etsin Quran xətmlərini. Amin. Dayanmayaq. Ya Allah, Bismillah. أعوذ بالله من الشيطان الرجيم
Bismillahirrahmanirrahim. والضحى والليل إذا سجى ما ودعك ربك وما قلى وللآخرة خير لك من الأولى ولسوف يعطيك ربك فترضى ألم يجدك يتيما فآوى ووجدك ضالا فهدى ووجدك عائلا فأغنى فأما اليتيم فلا تقهر وأما السائل فلا تنهر وأما بنعمة ربك فحدث صدق الله العظيم اللهم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار. Salam olsun, sübhün erkən çağında, mələklərin belə seyr etdiyi bu məqamda, Quran ayında, gönüllərin sultanı, axırın və əvvəlin seyyidi, yaradılmışların ən əşrəflisi, ən üstünü, Məhəmmədi Mustafaya. Salam olsun onun mübarək, əziz ev xalqına, əhli beytinə. Salam olsun onun mübarək dörd xəlifəsinə və səhabələrinə. Salam olsun o ruhlara ki, Azərbaycanımızın, əzəli və əbədi Qarabağ torpaqlarımızın işğaldan azadlığı uğrunda canlarını nəzir dedilər, fəda etdilər, şəhid oldular. Təbənnamız Kövsər başında Məhəmməd Mustafanın görüşəcəyi, mən sizləri tanıdım. Öz torpaqlarınız uğrunda, əzəli və əbədi Qarabağın işğaldan azadlığı uğrunda canlarını fəda edən, Uhudun, Bədrin, Xəndəyin, Kərbəlanın, Çanaqqalanın şəhidləri kimi siz də şəhadət zirvəsini fəth edən aslanlarsınız dediklərindən olsunlar inşallah. Allah səsinə, nəfəsinə, elminə güc versin. Təşəkkür edirəm, var olasınız. Üzürlü sayın, televiziyanın qaydalarına mən daha çox rəayət eləməliyəm. Sponsora keçid edirik. Buyurun, xanım redaktor. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəzolunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına və keyfiyyətinə, eləcə də halallığına əmin olacağınız məhsul Cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Cənnət qalbasa və sosislərinə. İnan verilişinin sponsoru Hacı Seylon çayıdır. Unikal dada və ətra malik Hacı Seylon çayının keyfiyyətini onu dadanlar çox gözəl bilir. Çay sevənlər hazırda Hacı Seylon çayının özünə məxsus təravətli dadına böyük üstünlük verirlər. Qeyd edək ki, bu çayın üzərində keyfiyyət nişanəsini göstərən xüsusi qalagram var. Bu qalagram Şri Lanka hökumətinin məhsula verdiyi icazədir. Hacı çayı, imtina edilməyəcək təklif. Şah plov düyüləri. Himalay dağlarının ətəklərində xüsusi qulluqla yetişdirilən bol ətirli əsl basmati Hindistan düyüsüdür. Bol artımlı 11-21 ölçüsündə olan şah plov düyüləri ağız dadınıza uyğun ən yüksək keyfiyyətə malikdir. Ən xoş günlərimizdə süfrələrimizi bəzəyəcək düyü. Cənnət ətirli şah plov düyüləri olsun. Verilişimizin informasiya dəstəyinə görə 525-ci qəzetə öz təşəkkürümüzü bildiririk.
Mən də təşəkkür edirəm. İllərdir İnam verilişinin informasiya dəstəyi verən, fədakarlıq göstərən 525-ci qəzetin çox dəyərli rəhbərliyinə, Azərbaycan dövlətinə layiqli xidmət göstərən komandasına minnətdaram. Uzun illərdir ki, demək olar ki, İnam verilişi ərsəyə gələndən verilişimizin baş sponsoru, halallığına inandığım, etibar etdiyim Cənnət ət məhsullarıdır. İmsakda İnam komandası ilə biz cənnətin məhsullarından istifadə etmişik. Sizləri də rahatlıqla istifadə etməyə dəvət edirəm. Digər imtina edilməyən təklif adlandırdığım Hacı Seylon çaylarıdır. Biz imsakda da, iftarda da, digər vaxtlarda da Hacı Seylon çaylarına etibar edirik. Bu məhsullardan istifadə edirik. Xoş qoxuludur, gözəl ətirlidir. Sizləri də rahatlıqla istifadə etməyə dəvət edirəm. Digər sponsorumuz gözəl günlərimizdə xüsusi olaraq Ramazanda ilahi ziyafət adlandırdığımız iftar süfrələrində süfrələrimizin bəzəyinə çevrilən şahpulov düyüləridir. İnam komandası olaraq biz istifadə edirik, məmnunuq. Artıq 10 minlər istifadə edir. Sizləri də rahatlıqla istifadə etməyə dəvət edirəm. Allah təala sponsorlarımızın, xalqımızın, qonaqlarımızın, Space televiziyasının bizə dəyər verən milyonların halal ruzisini sağlam canla çoxaltsın. Məncə bunları da mən söyləməliyəm. Çünki onlar haqq sahibidirlər. Hətta özləri mənə söyləyirlər ki, Ceyhun müəllim, sizə demişəm dəfələrlə, Seyidin, sizin adınıza görə deməyin, buna ehtiyac yoxdur. Mən isə deyirəm, siz mənəvi dəyərlərlə bağlı bizə dəstək verirsiniz. Biz də bunu istifadə ediriksə, niyə söyləməyək? Allah razı olsun hər birindən. Amin. Ramazan gəldi, çatdı. Mərhəmət, rəhmət, şəfqət, bağışlanmayı, sevgi ayı, şükürdən danışırıq, ədəbdən danışacağıq. Həyadan, əxlaqdan, Ramazanda imanımızın yenilənməsindən. Xanım redaktör sizə söylədi, səhv etmirəmsə nəfsin tərbiyəsindən söylədi. İcazəniniz varmı millət vəkilimizlə başlayaq? Allah razı olsun. Hörmətli millət vəkilim, Ramazanda ən çox tövbədən danışırıq. Nəfsimizin tərbiyə olunmasının vacib olduğunu, xüsusi olaraq din adamları, imamlar, hər ikisi imamdır, ona görə də bunu söyləyim. Xütbələrdə söyləyirlər, ictimai rəydə din adına hətta iddia edən adamlar da var ki, bu fikrin formalaşmasında rol alırlar. Bu da normaldır, yəni yetərli olan yanlışlarla dolu fikirləri cəmiyyətə aşılamamaq yoludur ki, onu tutmasınlar. Nəfsin tərbiyəsi, necə edəcəyik ki, nəfsimizin tərbiyəsindən nail ola bilək. Necə də biləcəyik ki, Ramazanda vərdiş halına gətirərək nəfsimizin birinci mərhələdə girovluğundan, əsirliyindən azad olaq ki, bir daha növbəti Ramazana qədər o girovluğa məruz qalmayaq. Buyurun. Belə Seydim, əslində biz bütün İslam ibadətlərinin fəlsəfəsinə baxanda, mahiyyətinə baxanda, burada nəfsin tərbiyəsi məsələsinin əsas yerlərdən birini tutduğunu görürük. Yəni, bizim bütün ibadətlərimizin həm də əsas məqsədlərindən biri nəfsimizi tərbiyə etməkdir. Və ən önəmli məsələlərdən biri də nəfsimizin girovuna və əsrinə çevrilməməkdir. Yəni, sizin dediyiniz formada ki, bəzən insan həqiqətən də öz nəfsinə uyaraq, öz Rəbbini unudur və müxtəlif günahları işlədir. Və Ramazan da yalnız indi biz oruç tuturuq, bəzən müxtəlif yanaşmaları görürük. Ramazan yalnız az qalmaq deyil. Yəni Ramazan biz o gün verilişdə də dedik, yəni Rəbbimizin bizim üçün böyük bir fürsətidir. Yaratdığı bir imkandır. Yəni bu ayın sonunda biz həm də özümüzə bir hesabat veririk ki, bu ayda mən nəyə nail oldum? Nə qədər dəyərləndirə bildim? Nəyi əldə etdim? Əlbəttə ki, yəni mən az qaldım, Allah Taala'nın bizim az qalmamıza ehtiyacı yoxdur. Əsla. Bunun davamında nəfsin tərbiyəsi gəlməlidir. Və biz Qurana da baxanda, Quranda bir ayədə, Əstəğfirullah, bu xüsusi vurğulanır ki, İnnən nəfsələ əmməratun bis-su. Yəni, nəfs insana pislikləri, pis əməlləri əmr edər. Yəni, maraqlıdır ki, əmr edir. Özdə əmməra sözü də ərəb dilində o deməkdir ki, çox əmr edər. Yəni, nəfs insanı davamlı olaraq təhrik edir günahlara, yanlış əməllərə və o mənada insanın öz nəfsi ilə mübarizəsi
Ramazanda olduqca önəmlidir və bu çox rəvayət olunur ki, Peyğəmbərimiz sallallahu əleyhi və səlləm, yəni artıq müsəlmanlar qələbələrini təmin etmişdilər, kifayət qədər uğur qazanmışdılar və o səhabələrlə görüşdə deyir ki, biz kiçik cihaddan böyük cihada qayıtdıq. Yəni, böyük cihad nəfslə cihaddan söhbət gedir. Nəfslə, yəni mübarizədən söhbət gedir. Çünki baxın, indi biz Ramazanla baxanda Peyğəmbərimizin sallallahu əleyhi və səlləm bir çox hədisləri var. Məsələn, deyir ki, sizlərdən kimsə oruç tutarsa və yalanı tərk etməzsə, onun orucun ona bir faydası olmaz. Əgər biz Ramazanda da eyni qaydada, əvvəlki formada günahlarımızı davam etdiririksə, israr ediriksə, qeybət ediriksə, yalan danışırıqsa, insanların haqqına giririksə, biz təbii ki, bunu heç vaxt etməməliyik. Amma Ramazanda da bu məsələ üzərində işləyib nəfsimizi tərbiyələndirmiriksə, onda bu orucun biz yenidən hansı formada tutduq ona baxmalıyıq. Çünki burada yenə də bir çox hədislərdə, yəni davamlı olaraq vurğulanır. Misal üçün, oruclu şəxs kimsə özündən çıxararsa ki, oruç bir qalxandır. Mən oruçluyam desin, deyirsin. Bəli, yəni o desin ki, mən oruçluyam. Çünki o mənada ki, biz yenə də gəlirik. Mən düşünürəm, Ramazan həm də bir azuqa ayıdır. Biz bu ayda imanımızı daha da artırmalıyıq. Nəfsimizin tərbiyəsini gücləndirməliyik. Əməllərimizi daha da təkmilləşdirməliyik. Və bu ayda yığdığımızı da növbəti günlərdə, növbəti aylarda öz əməllərimizdə təcəssüm etdirməliyik. Və o mənada bu olduqca çox önəmli bir məsələdir və biz davamlı olaraq nəfsimizlə mübarizə aparmalıyıq. Bir dənə də məsələni deyim, Quranda bir ayə var, orada da bu xüsusi vurğulanır. Deyir, filan kəsi gördünmü, nəfsinin istəyinə uydu. Yəni, Allah bizi o nəfsimizin istəyinə uymaqdan saxlasın, qorusun. Çünki gün ərzində kimsə bizi təhrik edir, davranışı ilə, əməli ilə, bu və digər formada və biz bundan özümüzü mütləq qorumalıyıq. Allah razı olsun. Mükəmməl bir başlanğıc oldu. Şəhidlər Məscidinin imamı, mənim çox əziz qardaşım, Şahid müəllim. Hamımız oruç tutarkən, ibadət edərkən, kim bizdən sual etsə, biz dərhal deyərik ki, gün çıxandan gün batana qədər biz ibadəti hədəf olaraq seçim etmişik. Yəni, ilahi təslimiyyətlə, zikirlə, dua ilə Rəbbimizə doğru addımladığımızı insanların nəzərə çarpacaq dərəcədə üzlərinə söylərik. Çoxumuz deyək. Amma az bəlkə də dəqiqələr keçdikdən sonra nəfsimizin gürovluğunda, mən bunu 20 il bundan öncə köşələrimdə yazırdım, o yaddaşımda qalıb, o nəfsimin, bəlkə Ceyhun müəllim mütləq oxumuş olar, nəfsimin gürovluğundan məni xilas edək Rəbbim, belə yazırdım. Elə 525-in özündə yazırdım. Buna səbəb nədir? Yaxşı, oruç, buna hamıya şamil etmək olmaz. Oruç tutacaqsan, namaz qılacaqsan, hətta sədəqə paylayanlar da var. Bəs niyə xilas ola bilmirik? Kimsə bizə bir söz dedikdə, hətta biraz dirəli gedib, biz İmsakda bizim rejissorumuz Cabir qardaşımız dedi ki, bir söhbət edirdik nəysə, kimlərsə bağlı, güldü, dedi ki, əziz Seydim, iftardan sonra onlar da bu söhbət eləmək, təbii ki, bunu bir zarafat yana deyirdi və mən də təbəssüm üçün söyləyirəm. Niyə beləyik? Yəni, yenə deyirəm, bunu hər kəsə şamil etmək olmaz, bu yol verilməz, ortada qul haqqı ortaya çıxar. Niyə xilas ola bilmir insan? Əgər namaz qılırsa, oruç tutursa, Allahın buyurduqlarına boyun əyirsə və oruçlu ikən dözümsüzlük göstərirsə, mən oruçlu ikən kimsə məni yığır, deyir ki, Seydim, xəbərin varmı, filan yerdə filan məsələ var mənimlə bağlı, deyirəm ki, mən orucam. Deyir, hə, narahat olmayın, bağışlayın, elə mən də orucam, orucu tam ciddi deyirəm. Deyir ki, orucumuzu açdıqdan sonra bu söhbəti müzakirə edərik. Deyirəm, yox, heç Ramazandan sonra da bu məsələni müzakirə etməyək. Deyir, sizə də söz demək olmur, Seyid Camal. Buyurun, söz sizəndir. Allah razı olsun.
cümləmiz. Ceyhun mənim də çox gözəl məsələlərə Ceyhun müəllim hər zaman gözəl söylüyor. başlanğıc olduğunu demiş. Bunun ən başlıca səbəblərindən biri insanoğlunun bir nəfsə sahib olmasıdır. Bəzən insanlar deyir ki, nəfsimi öldürmüşəm, öldürəcəm. Əslində bu doğru ifadə deyil. Nəfsi öldürmək mümkün deyil, nəfsi cilovlamaq mümkündür. Nəfs o vaxt ölər ki, insana əcəl gələr, o zaman ölər. Hətta Rəbbimiz kitabımız Qurani Kərimdə yəqin sənə gələnə qədər ibadət et. Yəni ölüm sənə gələnə qədər, Haqlayana qədər, bəli, Rəbbinlə əlaqəni, ona qarşı olan təzimini, itayətini, ibadətini əldən vermə. Nə üçün? Çünki namaz elə bir ibadətdir ki, insanı pis işlərdən, çirkin əməllərdən, əsl namazdan söhbət edir. uzaq tutar. Və uzaq tutar. Eləcə də biz bunu oruca da şamil edə bilərik ki, insanın həqiqi mənada, çünki şuurlu şəkildə, gözəl bir niyyətlə, sadəcə dil ilə deyil, sadəcə qəlbdən keçirməklə deyil, çünki hər bir şey insanın zehnində, qəlbində başlayır. Zehnində, qəlbində şuurlu şəkildə bir niyyət edərək, əvvəlini tövbə ilə başlayır, davamını da ixlaslı şəkildə həm cismən, həm ruhən, həm mənən bir oruç tutarsa, o zaman nəfsini cilovlamış olar. O ki, qaldı insan bir yaxşılıq eləyir, bir neçə dəqiqə sonra yerdən qayıdır o Məni narahat edən məqam da budur. Nəfsinin əsrinə çevrilir. Bu onu göstərir ki, şeytan və onun yol yoldaşı nəfs davamlı olaraq mübarizə, mücadilə halındadır. Buna qarşı olaraq Allah da insanın yanındadır. Allah Əzə və Cəllə, onun mələkləri insanın yanındadır və Allah ibadətləri ilə, Allah insana verdiyi fürsətlərlə bu mübarizəni sona qədər davam etdirməsini istəyir. Bu səbəblə də insanoğlu gərək unutqan olmasın, çünki insanın öz bu kəlmənin anlayışında da insanda unutqanlıq xasiyyətinin, xüsusiyyətinin olduğu vurgulanır. Belə demək mümkündürsə, biz artıq anladıqdan, yəni həyatı dərk etdikdən, etməyə başladıqdan son nəfəsimizə qədər bu mübarizə davam edəcək. Burada ancaq ayıq-sayıq sizin ifadənizlə əldən verməmək. bəli, ayıq-sayıq olmaq lazım. Təşəkkür edirəm. Layiqli bir cavabdır. Əziz qardaşım, necəsiniz? Təşəkkürlər. İnamın işığında bir mənəvi ümid formalaşırmı? Bəli, bəli. Var olasınız. Təşəkkür. Mən onu duyuram. Çünki yüz minlərin bu 3 gün içərisində hörmətli millət vəkili sizə dedim, səhv etmirəmsə dünən söylədim ki, Böyük göstərici. faktlara dayanan, yəni bu Azərbaycan reallığında, dünyəvi ölkə olan Azərbaycanda təbii ki, qalib sərkərdəmizin Qarabağ Fatih İlham Əliyev cənablarının birbaşa təminatı ilə biz bu dəyərləri aşıladıqda ağlıma gəlməzdi ki, siz də keçən verilişlərdə də şahid olmuşsunuz, keçən illərdə imsaka bu qədər adamlar oyaq və ayıq şəkildə izləsinlər və öz dəyərlərinə bağlılığın möhkəmliyini təbii ki, 44 günün tarixi zəfərimizdə gördük. Amma bunun ardıcıl olaraq davam etməsindən nigarançılıq vardır. Demək ki, o qədər də nigarançılığa əsas yox imiş. Bəli, əziz qardaşım, Peyğəmbər və Əhl-i Beyt irsinə nəzər saldıqda, Allah dostlarının həyatına nəzər saldıqda, hər 4 xəlifənin həyatına nəzər saldıqda, biz heç də onların həyatının rəvan olmadığını, heç də o qədər firavan belə deyəcək, belə ifadə edə bilərik. Bəli, əlbəttə. Olmadığının şahidi olmuşuq. Mənim üçün az çox bir şəxsşünas kimi, elm adamı, din adamı olaraq bəllidir. Amma düşünürəm ki, cəmiyyət üçün, dini mühit üçün bu mesajların da verilməsinin tam vaxtıdır. Yəni Ramazanda, Ramazanın 3-cü günündə. Onlar necə mübarizə aparırdılar? Bəlkə bir səadət dövrünə bir səyahət edək. Gözəl olar. Sualları saxlamışam, xəbəriniz olsun. Gözəl olar. Buyurun. Təşəkkür edirəm Seydim. Sualınız üçün, bu gözəl mövzu üçün, xüsusən yerinə düşən bir mövzu üçün. Məndən əvvəlki dəyərli qonaqlarımız, cənab Ceyhun müəllim,
Hörmətli Şaiq müəllim bu mövzuya çox gözəl cavablar verdilər. Həzrət Peyğəmbər sallallahu dövründə Peyğəmbərin həyatında biz nəfslə mübarizəyə aid bizi təəccübləndirəcək bir neçə məqama rast gəlirik. Misal üçün, Peyğəmbər sallallahu Qurani Kərimin bir ayəsi var. Bir gün onu tilavət elədi. Şəms surəsindədir. Qad əfləhə mən zəkkaha və qad xabə mən dəssəhə. Ayənin tərcüməsi belədir ki, kim öz nəfsini təmizləsə fəlaha çatdı, nicata çatdı, qurtuluşa çatdı, onu çirkinliyə bulaşdıran isə ziyana uğradı, məhrum elədi özünü. Mükəmməldir, hə? Bəli. Qısa iki cümlədə böyük bir fəlsəfə Uca Allahımız bizim üçün bəli. Peyğəmbər sallallahu bu ayəni oxuyandan sonra onun reaksiyası heç kimin gözləmədiyi bir şəkildə baş verdi. Gördülər, o Həzrətin mübarək gözlərindən yaş axır və əllərin duaya qaldıraraq buyurur ki, ilahi, məni öz nəfsimlə bir an belə olsun başlı başına qoyma. Və təəccübə gəldilər soruşanda ki, ya Rasulullah, bunun sizə nailiyyəti biz düşünürük ki, bu yalnız biz günahkarlara aiddir. Həzrət buyurdu ki, əgər Allahın inayəti olmasa, lütfu olmasa, Allah əlimdən tutmasa, mən belə öz nəfsimdən bacara bilmərəm. Mən belə nicat tapa bilmərəm. Təsəvvür edək ki, Rəsulullah Yəni bu Allahın Peyğəmbərin tərif etdiyi könüllərin sultanı söyləyir. Usvetul Həsənədir, bu ən gözəl nümunədir. Bu, mən heç də düşünmürəm ki, Peyğəmbərin sadəcə mövzunu bizim üçün şişirtməsidir ki, yəni diqqətli olun xeyr, bu elə acı reallıq idi əslində. Yəni bu Peyğəmbər sallallahu nəfsin nə qədər böyük təhlükə olduğunu bizə izah eləyirdi və ona görə də Qurani Kərimdə çox dəqiq bir təsbit var ki, Uca Allah Peyğəmbərin vəzifəsini açıqlayanda Cümə surəsində buyurur və yuzakkihim və yuallimuhumul kitabə və hikmə. Əvvəl deyir ki, ya Rasulum, sən göndərilmisən ki, onları təskiyə eləyəsən, təmizləyəsən və sonra onlara kitabı təlim eləyəsən və hikməti öyrədəsən. Bax, burada diqqətli bir nəticə çıxartmaq olar ki, əgər nəfsi təskiyə yoxdursa, əgər bir adam tərbiyə olunmursa mənəvi cəhətdən, ona din öyrətmək, ona kitab öyrətmək, onun əlinə elm vermək, uşağın əlinə bıçaq vermək kimi bir şeydir. Əhsən. Nəfs də iki tərəfi də kəsən bıçaq kimidir. Cinayətkarın əlində olanda qatı bir cinayət törədə bilər. Həkimin əlində olanda isə əməliyyat keçirərək xəstəni sağaldır. Dində də belədir. Dəyərlərə sahib olmayan şəxs dini dəyərləri aşılayanda acı fəsadlara məruz qala bilər. Buyurun, buyurun, davam edin. Bir gün Peyğəmbər çox sevdim, bu danışığı çox sevdim. Təşəkkürlər. Gözəl, gözəl. Həzrət Rasulullah bir gün yol keçirdi Mədinə şəhərinin kənarında. Gördü ki, bir dəstə cavan yığılıblar, bir daşları qaldırırlar. O dövrün özünə məxsus idman tərzidir bu. Daşı qaldırırlar və onlar Həzrəti görəndə sevindilər. Dəvət elədilər ki, ya Rasulullah, biz istəyərdik ki, siz hakimliyə eləyəsiniz və deyəsiniz ki, bizim hansımız daha güclüyük. Peyğəmbər kənardan bunlara baxdı, bunlar daşları qaldırırlar, hamısı özünə görə gücü var, cavan adamlardılar. Və Həzrət iş bitəndən sonra onlar indi gözləyirlər ki, Peyğəmbər kiminsə adını açıqlayacaq, kiminsə qalib elan eləyəcək. Amma gözləntilərinin əksinə olaraq Peyğəmbər sallallahu onlara elə bir faydalı nəsihət verdi ki, 1400 ildir o nəsihət bugün də bizim qəlbimizə nur saçır. Peyğəmbər buyurdu ki, istəyirsinizmi? Sizə ən güclü olanın kim olduğunu deyim. Hamı səbirsizliklə gözləyir. Həzrət buyurdu, ən güclü o şəxsdir ki, ürəyi bir şeyə bağlananda, ürəyində bir şeyə məhəbbət olanda, o məhəbbəti, yəni nəfsi bir şey istəyəndə, o məhəbbəti onu haqdan uzaqlaşdırmasın və günaha vadar eləməsin. Böyük bir düstur qoydu orada. Yəni nəfsin tərbiyəsi ona görə vacibdir ki, bu çox incə bir məqamdır. Qurani Kərimdə ki, təbir var ki, heyvandan da aşağı səviyyəyə düşər insan. Bax, nəfsin üzərində nəzarət baş verməyəndə, nəfsə daimi nəzarət olunmayanda, nəfs aparıb insanı ən alçaq bir məqama da sala bilər. Əksinə, onun üzərində nəzarət güclənəndə həmin nəfs əmmarə çevrilib, nəfs-i mütməinnə ola bilər. Allahdan da istəyirəm ki, mübarək Ramazanlarda bizə nəfsimizi mütməinnəyə çevirməyi. Bu arada söyleyeyim ki, hər üçünüzün hörmətli millət vəkilinin başda olmaqla bu ilk başlanğıc çağırışlarınız, çıxışlarınız mənim könlümü bəzədi və xanım redaktor da mənə söyləyir ki, artıq yüzlərlə insanlar dayanmadan bizə yazırlar, xoş sözlər yazırlar, təriflər yazırlar, haqlarını halal etsinlər. Bəzilərinə yox, çoxuna cavab verə bilmir, amma onları birbaşa xanım redaktor cavablandıranda bilin ki, biz səhərə qədər Space televiziyasındayıq. Bilin ki, hər birini mənim dualarımla xanım redaktor cavablandırır. Ona görə hər birinizin qarşınızda baş əyirəm. Bir düstur, gözəl söylədi düstur. Bu düsturda mexanizm olaraq işləy olmalıdır. Əlbəttə.
əgər bu işlək deyilsə, əməli fəaliyyətə keçmirsə, o qulun bəndi olaraq qulluq ədəbi ilahi təslimiyyətlə deyilsə, bu ancaq zahiri olacaq. Bu məsələyə toxunaraq, amma xanım Bektor oradan israr edir. Deyir, artıq Buyurun. suallar yüzlərlə deyil, daha çoxdur. Buyurun. Sizə müqəddəs Ramazan ayı boyunca salam, hər vaxtınız xeyir. Dəyərli Seyidim, sizi və qonaqları salamlayıram. Mən tələbəyəm, sualım yoxdur. Yalnız sizə müqəddəs Ramazan ayı boyunca hər səhər və axşam qəlblərə rahatlıq bəxş edən dualarınız, mənalı söhbətləriniz və dəyərli qonaqlarınız üçün sizə təşəkkürümü bildirirəm. Sizə olan sevgim və hörmətim sonsuzdur. Ramazan bayramınız mübarək olsun. Allah tutduğunuz orucları, etdiyiniz duaları və zəhmətinizi qəbul etsin. Amin. Niyə mən sevinməyim? Niyə İnam komandası sevinməsin? Siz bilirsiniz, minlərlə belə, Ceyhun müəllim, Allahın şahidi ilə siz bilirsiniz, minlərlə belə gənclərimiz, nə qədər... Xüsusilə gənclərin biz tanımırıq ki, kimdir. Yəni, Allah razı bəli, xüsusilə bilirsiniz, əslində indi biz bu gəncliklə bağlı tez-tez müxtəlif fikir mübadilələri aparırıq. Mən dünən də baxdım, belə bir neçə gəncimiz vardı. az qoşuruq, xanım bir də deyirəm ki, həya edirəm. Yəni gənclərin bu dəyərlərimizə, ənənələrimizə bu qədər bağlı olmaları bu çox sevindirici və qürur vericidir. Özü də deyir, səhər durmaq, axşam durmaq, bu asan bir iş deyil. Yəni insanın Bir sualın falan da yoxdur. Bəli, yoxdur. Allah razı olsun. Amin. İmanına güc versin. Amin. Kimdirsə əziz övladım və digər oğlan övladlarımız var. Çoxlu sayda mən hətta günortada gördüm, yüzlərlədir. Tələbələrdir çoxu. Xaricdə təhsil alan tələbələr var. Gözlərinizdən öpürəm. Allah üçün mən də sizləri çox sevirəm. Bu ölkədə milli, mənəvi dəyərlərə sahib olan Azərbaycan gəncliyi nə qədər yüksələn xətt üzrə inkişaf edəcəksə, sayı nə qədər çoxalacaqsa, elə Azərbaycanın milli təhlükəsizliyi də hər zaman tədbirli və Allah tərəfindən də mühafizə olunacaq. Mən buna əminəm, öz ilahi etiqadımla. Buyurun, xanım redaktor. Salam. Allah Taala tutduğunuz orucları, etdiyiniz duaları qəbul etsin inşallah. Allah sizləri qorusun, dövlətimizi, xalqımızı qorusun. Mən özüm artıq 2 ildir şəkər olduğuma görə, ödümü də götürdüyümə görə mən 2 ildir oruc tuta bilmirəm. Amma məhəllə içində bir marketdə hər gün 10 çörəyi pulsuz kasıb ailələrə verməklərini xahiş eləmişəm, məni bildirməmək şərti ilə. Mağazaya ödəniş eləyirəm, o paylayır, bilmirlər mən verirəm. Bir də yoldaşıma qulluq eləyirəm. Yəni, başa düşürəm, daha artıq eləməliyəm, amma gücüm buna çatır. Sizcə mən orucu Allah Taala mənə yazarmı? Allah razı olsun. Allah iman və təqvanızı daha da gücləndirsin. Şahik müəllim, Azərbaycan xalqı bu ifadəni çox sevirəm. Bir neçə ifadəm tez-tez ardıcıl istifadə edirəm. Bəlkə də Ceyhun müəllim daha çox onları bilir. O imana, müharibə başlayanda da getmişdi xəbər saytlarında, imana silah kimi sarılan xalqımız, Qarabağ Seyid Ocaqları adına bir bəyanatımız vardı. Artıq şəhadət çağıdır. Həqiqətən də Azərbaycan xalqı imana silah kimi sarılan bir ordudur. Elhamdülillah. Adının çəkilməsini istəməyən, yardımlaşan, paylaşan, elə İslamın gətirdiyi qaydalar içərisində təməl prinsiplərindəndir. Nə cavab verir Şahik müəllim? Şəhidlər məscidinin imamı. Amma xoş ovqat yaradır, Bəşir müəllim, adamın ruhunda, könlündə, dəyər də. Buyurun Şahik müəllim. Allah bacımıza şifa versin. Onun etdiyi bu əməl çox gözəl bir əməldir. Nümunədir. Bəli, gözəl nümunədir. Başqalar üçün də gözəl bir nümunədir. Fiqhən də qayda belədir ki, oruç tuta bilməyən bir şəxs hər gün bir nəfəri səhər, axşam doyursa, onun orucunun əvəzi olmuş olar, bədəli olmuş olar. Biz də düşünürük ki, onun etdiyi bu yaxşılıq nəinki
bir nəfəri, özündə qeyd etdiyi kimi, bir neçə nəfəri doyurmağa kafidir. Uca Allahdır hər şeyi qəbul edən. İnşallah bu bacımızdan da ən gözəl şəkildə Qəbul edər inşallah. qəbul edər. Bəli. Biz də Allah Taala'nın buyurduqlarına, Quran-ı Kərimə dayanaraq, hədislərin işığına boylanaraq dediklərinizin doğruluğu baxımından ehtimal etmədən həqiqət olduğunu söyləyirik də. Allah razı olsun. Əlavəniz varmı? Yəni hökm qeyd olundu. Hökm odur Şəri ki, baxımdan da. bəli, əgər siz oruç tuta bilmirsinizsə, bir insanı, yəni o Ehtiyat sahibi. ehtiyat sahibini yedirtməlisiniz. İndi burada 10 çörək deyir və belə başa düşdük ki, xanımın imkanları da geniş deyil. İnşallah Allah Taala qəbul edər. Amma şəri hökm dediyimiz hökmdür ki, bu tələb olunur və burada mənim ən çox diqqətimi çəkən bir məsələ oldu ki, xüsusi vurğuladı ki, yoldaşıma qulluq eləyirəm. İndi biz bayaqdan dəyərlərdən danışırıq, adət-ənənələrdən danışırıq. Bax, əsl Azərbaycan ailəsi də, xanımı da, nümunəsi də belədir ki, həm də öz həyat yoldaşına göstərdiyi münasibətlə bunu ortaya qoyur və bunu çox açıq şəkildə deyir ki, mən yoldaşıma qulluq edirəm. Gözəl bir nümunədir. Əlbəttə ki. Allah razı olsun. Bu arada sizlər bilirsiniz, biz 10 ildən artıq İnamın işığında hər Ramazanda mən çağırış edirəm. Hətta şəcərəsi bəlli Əhl-i-Beyt mənsubları adına da biraz cəsarətlə bu çağırış edirəm ki, gəlin yardımlaşaq, paylaşaq, Ramazanı, Qurban bayramını sosial yardımlaşma halına gətirib çıxaraq. Düzdür, Heydər Əliyev fondu, qeyri-hökumət təşkilatları, bu məsələdə Heydər Əliyev fondu liderliyi əldən vermir. Bu bir mənalıdır. Bu kiməsə xoş gəlmək üçün deyil, bu həqiqətə dayanır. Görünən və görünməyən tərəfləri var. Görünməyən tərəfləri mən ailələri ziyarət etdiyim, siz edirsiniz, bilirəm. Və görürəm. Məsələn, elə olur ki, mən bir ailəyə gedirəm, qapıdan çıxanda deyirəm, bunlar kim idi? Deyir, Heydər Əliyev fondundan gəlmişdilər. Amma onu istimar edir, heç kimin xəbəri yoxdur. Yəni, bu reallıqdır, bunu danmaqda nankorluqdur. Dediyim tam fərqlidir. Tək keçən il üçün mən demək istəyirəm ki, 3000-dən artıq İnamın işığında etdiyimiz çağırışa qoşulan dövlət adamları, məmurlarından tutmuş, içərisində millət vəkilləri də var idi, iş adamları, böyük biznes sahəsində çalışanlar İnamın işığında bu çağırışa qoşuldular. Hər kəs öz kəndində, öz rayonunda, Məhəmmədi kəndində bir zəngin yaşayırsa, o misal üçün deyirəm, siz buradasınız deyirəm, o belə qoşuldu öz ərazisi üçün. Çünki onlar mənim şəxsimə də gəlib görüşürdülər ki, mən necə idim? Mən deyirdim, mən yox. Öz kəndində başlayacaqsan. Və o çoxluq onu çəkirdilər, bizə göndərirdilər. İnamın WhatsApp-ına, amma ictimailəşdirmək üçün deyil. Yəni, əziz Seydim, bax, xəbəriniz olsun. Nə olar, dualarınızda bizi unutmayın. Malımız, mülkümüz bərəkətlənsin. Biz növbəti Ramazanda deyək. İndi mən həmin iş adamlarının sayının 3000 deyil, 30.000 deyil, 3 milyona çatması üçün Allahdan təvəqqə edirəm. Və bilsinlər ki, malın, mülkün bərəkətinin artması onların paylaşa bilməsindən, o könül dünyasındakı mərhəmətdən, rəhmətdən, şəfqətdən keçir. Məncə, gəlin biz də belə bir çağırış edək ki, o İnamın işığında 3000 ki yox idi, indi 30.000 yox, 300.000 olsun. Və bilsinlər ki, malın, mülkün sahibi Allahdır. Bunu nemətlərin sahibini tanıyaraq etsinlər, görəcəklər mallarının, mülklərinin bərəkəti artacaq. Görəcəklər ki, o yardımlaşma onların özlərinə, övladlarına gələ biləcək bəla və müsibətlərin Allah tərəfindən silinməsində mübarək səbəbə çevriləcək. Qoy bu bir çağırış olsun, hörmətli millət. Əlbəttə ki, əlbəttə Seydim. Əslində siz çox vacib bir məqama toxundunuz. Nəticəsi var, ona görə məmnunam. Əlbəttə ki, bəli. Hər il dövlətimiz və eləcə də Heydər Əliyev fondu bu istiqamətdə böyük işlər görür. Və siz çox doğru vurğuladınız ki, bu xalq imanlı xalqdır. Yəni, öz dəyərlərinə sadiq xalqdır. Və o mənada Ramazanın bizə yaratdığı ən böyük imkanlardan biri də Ramazanın fəlsəfəsi həm də yardımlaşmaqdır, həm də imkansız insanlara əl tutmaqdır. Onların yaşadığı hissləri yaşayaraq, onlara bu Ramazan ayında dəstək olmaqdır. Və o mənada biz indi baxırıq, siz də davamlı çağırış edirsiniz. Azərbaycanda bir hərəkat var.
yardımlaşma, biz bunu Vətən müharibəsi dövründə də gördük. Çox unikal bir nümunələri idi. Yaşlı insan gedib pensiyasını verir. Elədir. O avtomobillərə insanlar necə Gözümüzün meyvələri, önündəydi o proses. yeməkləri və bu onu göstərir ki, xalqımız bu məsələdə çox mütəşəkkildir və çox sevindiricidir ki, hər ildə bu çağırışlara cavab olaraq Yüksələn. iftar süfrələrini təşkil edən, insanlara yardım edən insanların sayı artır və biz burada fürsətdən istifadə edib bir daha o müraciəti edirik ki, çalışaq daha çox yardımlaşaq. Bu ilahi qanundur. Siz çox xərcləyəcəksiniz, əvəzini Allah Teala verəcək. Allah buna Quranda söz verib. Siz verin, siz xərcləyin, görəcəksiniz ki, ruziniz də artır, çoxalır. Allah borçlu qalmaz. Əlbəttə. Təşəkkür edirəm. Suallar artıq xanım direktor məlumatınız olsun. Bildirir ki, yüzlərlə demə deyir, haqlarına girirsən. Suallar minlərlədir. Ümumiləşdirin. Əgər bir sual, 100 sual, 50 sual bir-birinə bənzəyirsə, xanım direktor, xahiş edirəm, birini canlı yayıma daşıyın, sizdən inciməyəcəklər. Mən onlardan halallıq istəyəcəm. Buyurun. Tamam, hər vaxtınız xeyir olsun. Allah tutulan orucları, qılınan namazları, edilən niyyətləri qəbul eləsin. Amin. Mən sizi çoxdan istəyirəm. Necə deyim, belə hər verilişinizə diqqətlə qulaq asıram. Allah sizə can sağlığı versin. Hər birimiz. Daima var olasınız. Belə insanları maarifləndirəsiniz, məlumatlandırasınız. Mənim sizə bir sualım olacaqdı. Bu da namazla bağlıdır. Mən təhəccüd namazı qılmaq istəyirəm. Sadəcə bilmək istəyirdim ki, bu təhəccüd namazının sözləri necə olur, rəkət fərqi nə qədərdir? Bununla bağlı zəhmət olmasa məlumat verərdiniz. Təşəkkür edirəm qızımıza, bacımıza. Sübhün erkən çağında təkrarlayırıq, hər zaman millət vəkilim. Mələklərin belə seyr etdiyi bu məqamda. Nə gözəldir xoş sözlər almaq, nə gözəldir İnam komandasının bu xoş tərifini eşitmək. Çünki yuxarıdakı o heyət onda əmin olur ki, nə qədər doğru yoldadırlar. Bu xidmətin ali və dərəcəsini artıq imanlarının potensial gücü ilə izləyicilərimizin o səslərindəki o bəlağətlə, o avazla belə duyurlar. Kim cavablandırır bu sualı? Siz? Buyurun. İcazə versəz təbii. Buyurun, estağfurullah. Mən sual üçün dəyərli bacımıza təşəkkür edirəm və Ramazan ayında çox gözəl fürsətdir gecə namazlarını qılmağa başlamaq və gecə namazlarının çox özəl bir bərəkəti var. Mən öz həyatımdan şahid olduğumu deyə bilərəm sizə ki, xüsusi bir lütf qatır insan həyatına. Bəli. Gecə namazlarının qılınma qaydası 11 rükətdir. Bəli. 5 namaz 2 rükət şəklində qılınır. Biri isə 1 rükət şəklində qılınır. Deməli, 4 namazı bu niyyətlə qılacaq ki, gecə namazı qılıram qurbətən ilallah. Vacib deməyəcək. Xeyr, ehtiyac yoxdur. Müstəhəb namazdır. Yəni bəyəniləndir. Belə deyə bilərik. Olunan namazdır. Bəli. 4 namazı bu niyyətlə qılacaq 2 rükət və axırıncı 2 rükəti isə şəf niyyəti ilə qılacaq. Sonuncu 1 rükət namazı isə burada sözlər elə adi sübh namazı kimidir. Fərqli sözlər yoxdur. Bu 5 namazda, bu 2 rükətlərdə. Sonuncu 1 rükət olan namaz isə vitr namazı niyyəti ilə qılınır və həmin namazda Fatihə və İxlas oxunandan sonra qunut tutulur və önəmli məqam məhz buradadır. Gecə namazının o kulminasiya nöqtəsidir məhz bu. Həmin o qunutda mütləq şəkildə 40 müminin adı çəkilərək dua olunmalıdır. Allahum məğfirli, məsələn, ilahi bağışda filan kəsi. Allahım bağışda filan kəsi. Bu cür 40 mümini dua eləməlisən, 300 dəfə əl-əf zikrin desə yaxşı olar, Allahdan bağışlanmaq istəmək və bu qayda ilə qılınır. Sadəcə mən bir tövsiyəni eləyərdim ki, biz çox insanlara məsciddə bizə bu sualı verəndə bu tövsiyəni eləyirik ki, 11 rükəti birdən-birə qılıb başlamaq çətin olar. Ona görə bir neçə ay 2 rükət gecə namazı niyyəti ilə qılsınlar. Vərdiş halına gəl. Əgər görsələr ki, bu onlarda davamlı şəkildə elə deyək, huş ilə qılmaq daha lütfədir. Və qılınma vaxtı isə gecə yarısından sübh azanına qədərdir. Gecə yarısı da təqvimə baxsınlar, dəyişir. Bəzən saat 12 olur, bəzən 1-in yarısı gecə olur və sübh azanına qədər qıla bilər. Ən fəzilətli vaxtı sübhə yaxın qılmaqdır bunu. Sübh azanından bir qədər əvvəl. Allah qəbul etsin. Sizdə necə qılınır Şəhidlər məscidində? Bizim verilişin fərqi bilirsiniz. Bəli, izləyicimiz... Bir üzr istəyirəm deyir, səmimiyyətdir. İnan verilişin digər verilişlərlə iddialı olmasın.
ən böyük fərqi bu verilişdə səmimiyyətin olmasıdır. Bəli, bəli. Üzr istəyirəm, keçən dəfə Azərbaycan İlahiyyat Müslüm müəllimlərindən Səfir Hürmüsü Əhməd Niyazov idi. Həzrəti Əbu Bəkirdən danışırdı. Sonra dedim, salam olsun Həzrəti Əbu Bəkir. Dedim, qardaş, yaxşı, Həzrəti Əli nə deyirdi bu məsələdə? Millərlə deyil, 10 minlərlə çox olardı məncə. WhatsApp çöktü. Yazdılar ki, belə tolerantlığa, belə xoşgörüyə, əməli fəaliyyət bu xalqı qiyamətə qədər qoruya bilər. İndi qardaş, sizin məsciddə necədirlər? İzləyicimizin, bacımızın sualı həqiqətən də gözəl sualdır və orada xüsusi olaraq təhəccüd adını söylədiyinə görə qardaşımızın da dediyi kimi bu gecə namazıdır. Təhəccüd sözü Uca Allah onu Peyğəmbərə məxsus olaraq istifadə etdiyi bir kəlmədir. Elədir. Və Peyğəmbərin gecə namazı sənə məxsus olmaq üzərə belə bir ifadədir. Və bu adda sonraki dövrlərdə artıq möminlərin, müsəlmanların gecə qalxıb qıldığı namazın adına çevrilmişdir. Və qeyd olunur ki, şəriət kitablarında ən azı 2 rükət adi sübh namazının vacibi və yaxud da müstəhəbi sünnəsi kimi və 11 rükətə qədər, sonuncusunu vitir, yəni tək bir rükət namazla tamamlanır. Bu 3 ola bilər, 1 də ola bilər, qılmaq şərti ilə qılına bilər və qardaşımızın dediyi kimi sübh namazına yaxın zamanlarda qılınması Xüsusi bir saat varmı, yoxsa... Sübhə yaxın. Yox, mən bilirəm, sadəcə istəyirəm izləyicilər bilsinlər. Gecədir, amma sübhə yaxın vaxtlarda. Allah razı olsun, Allah qəbul etsin. Amin. Orada demək bir çox məşhur hədis var. Peyğəmbərimiz sallallahu əleyhi və səlləm buyurur ki, səhərə yaxın Allah Taala mələklər yerə enər. Günerkən çağırır. Və sual verər ki, kimin nə istəyi var, kimin nə arzusu var, onu mən qəbul edim. Duaların, arzuların ən çox qəbul edildiyi anlardan biri odur. Və xüsusilə də qeyd olunduğu kimi, qardaşlarımızın da dediyi kimi, yəni səhərə yaxın, o sübh namazında artıq o dövr bitir. Səhərə yaxın, yəni axşamdan etibarən sübh namazına kimi o namazı qıla bilərlər və çalışıb daha çox dua etmək, Allahdan istəmək. Hal-hazırdakı vaxtı, bu dəqiqəki vaxt. Onda biz gözəl bir məqamdayıq. Allah razı olsun. Allah Teala sərkərdəmizdən razı olsun. Ən gözəl vaxt. Elə Space televiziyasının rəhbərliyindən də razı olsun ki, bu saatı bizim üçün təşkil ediblər. Var olsunlar, var olsunlar. Allah bu dəyərləri qiyamətə qədər qorumaq üçün xalqımıza mənəvi gücü daha da gücləndirsin. Əks etməsin. Və bu mənəvi gücü sıradan çıxarmağa çalışanlara Allah fürsət verməsin. Buyurun, xanım redaktor. Salam, sabahınız xeyir olsun. Bizi bu Ramazana qovuşduran Allah'ımıza şükürlər olsun. Allah hər birimizin tutduğu orucu, Allahın dərgahına qalxan əllərimizi, dualarımızı Allah geri çevirməsin. Allah xalqımızı, millətimizi məlil müşkü, məyus etməsin. Allah sizlərdən razı olsun. Allah bizə güc qüvvətini versin. Sualım belədir ki, bu məlum məsələdir ki, biz Allahın borcunu, bu bizim boynumuzun borcudur bir müsəlman olaraq bu orucluğu tutmaq. Amma bu orucluqda qılınan namaz, yəni hədiyyə kimi qılınan namaz və onun nə kimi xeyri var imamlara, Peyğəmbərə qılınan namazları mən bilmək istərdim. Onun xeyri var mıdır? Allah razı olsun. Nə gözəl dualar etdiniz. Məncə bu duaları edən anamız, bacımız kimdirsə, verdiyi sualın da mahiyyətini, fəlsəfəsini bəlkə də bizim hər birimizdən daha yaxşı bilir. Ancaq istəyir ki, bilməyənlər də bilsin və maariflənsin. Çünki sübhün erkən çağında, imsaka doğru, oyaq və ayaq şəkildə qalan belə analar, qardaşlar, bacılar bu dəyərlərdən xəbərdar olanlardır. Kim cavab verəcək? Mümbit şərait yaradıram. Buyur. Hədiyyə namazı qılmaq çox
bəyənilən əməllərdən də. Bu əslində hədiyyə namazı bizimlə, bizim üçün din yolunda əziyyət çəkən Peyğəmbər və onun pak Əhl-i-Beyt ailəsinin bir bağlantısıdır. Həm də ehtiramdır. Bəli, bəli, həm də onlara bir ehtiramdır. Əslində namaz Allaha qılınır. Bu bir mənalıdır. Namaz Allaha yaxınlaşmaq üçün icra olunur. Sadəcə biz həmin namazdan əldə edilən savabı ürəyimiz istəyən bir şəxsin ruhuna və yaxud da sağdırsa da elə özünə ehsan eləyə bilərik. Niyyət belə olunur ki, mən 2 rükət namaz qılıram, filan şəxsin ruhuna bu namazın səvabını ehsan eləyirəm. Yəni, Allah huzurunda ibadət eləyirəm, ən gözəl əməli yerinə yetirirəm, ibadətdən əmələ gələn savabı da ehsan eləyirəm. Məsələn, bir övliyanın, ya Peyğəmbərimizin, ya hər hansı bir məsum imamın ruhuna. Bəli, bəli, Allah razı olsun. Bilirsiniz, mənim düşüncəmdə sizlər ilahiyyatçısınız. Mən də bilirsiniz, dini mühitdə böyümüşəm, ağlım kəsəndən ibadət edirəm, təkəbbür üçün demirəm, sadəcə bilməyənlərin bilməsi üçün. Halbuki elə inamsevərlərin 100% yəqin ki, bilirlər. Nə bir ibadətdə şirk yoxsa, batil deyilsə, xoş münasibətə və ilahi rizaya uyğundursa, məncə onu o qədər də dərinə, mən belə düşünürəm, yəni, ola bilər, mən yanlış da düşünə bilərəm. Məncə onu təftiş etmək, onu təfriqiyə aparacaq bəzən sosial şəbəkələrdə çox vacib məqama toxundunuz. Azərbaycanın birlik və bərabərliyinə, Azərbaycanın mənəvi mühitinə, dini mühitinin parçalanmasına yönəli bir addımdır. Hörmətli millət vəkilim, qısa olaraq cavab istəyirəm. Tamamilə doğrudur. Baxın, yəni əslində ibadətlərin, ümumiyyətlə münasibətlərin əsas təməli səmimiyyətdir. Əgər bir ibadətdə səmimiyyət yoxdursa, əgər münasibətdə səmimiyyət yoxdursa, çünki bizim dinimizdə ixlas vacib məsələlərdən biridir. Yəni biz davranışımızda da, ibadətimizdə də səmimi olmalıyıq. Yəni birinci Rəbbimizə qarşı münasibətimizdə səmimi olmalıyıq. Biz namaz qılıb əməllərimiz doğru olmalıdır. Əgər əməl doğru deyilsə, artıq bu səmimiyyət deyil. Bu hədiyyə namazının da əhəmiyyəti qalmayacaq olur. Həqiqət budur. Həm də bu eyni zamanda başqa bir məsələdirsə, insanlarla münasibətdə də özünü göstərir. İndi burada bəzi məsələlər var ki, biz əvvəldə bunu danışmışıq. Yəni bir qism alimin bir formada yanaşması var, birində yanaşması var. Məsələn, bəzi alimlərin yanaşması isə belədir ki, hər insan özü üçün namaz qılmalıdır və özü üçün qıla bilər. Amma digər biri də qeyd olunduğu kimi bu formadadır və bunu siz çox gözəl vurğuladınız ki, bu verilişin, ümumiyyətlə bu missiyanın ən önəmli tərəfi də odur ki, biz Azərbaycanda vəhdəti gücləndiririk, birliyi gücləndiririk, həmrəyliyi gücləndiririk. Ayrı yolumuz da yoxdur. Çünki mən həmişə tələbələrimə də dönə-dönə deyirəm ki, o dünyada bizdən məzhəbimiz soruşulmayacaq. Bizdən soruşulacaq ki, sən nə dərəcədə bu dəyərləri əməl etdin? Sən təfriqəçi oldun, yoxsa vəhdətçi oldun? Doğrudur. Biz bir-birimizə hörmət etməyə bacarmalıyıq. Tarix boyu müxtəlif yanaşmalar olub, baxışlar olub və bugündən sonra da olacaq. Heç kimin yanaşmasını dəyişməsi mümkün deyil, ümumiyyətlə ləğv etməyə mümkün deyil. Bir olaq. Allah razı olsun. Hörmətlə gözəl bir çalışdı. Allah birlik və bərabərliyimizi qiyamətə qədər mühafizə edərək qorusun. Pozmaq istəyənlərə, necə deyirəm, bir an olsa belə fürsət verməsin. Amma oradan da xanım redaktor deyir ki, əziz Seydim, siz də fürsət verin, mənə deyir. Bu suallar necə olacaq? Buyurun. Salam, sabahınız xeyir olsun, əziz İnam verilişinin əməkdaşları. Öncəliklə hər birinizə bu gözəl verilişi təqdim etdiyiniz üçün təşəkkür etmək istəyirəm. Mənim bir sualım var. Mən dünən tutduğum orucu televizorda, yəni verilən azanla bərabər, yəni azandan sonra açdım. Amma lakin bizim yaşadığımız ərazidə məscid olduğu üçün o məsciddə azan daha gec verildi. Bu zaman mənim orucum batil hesab oluna bilərmi? Allah razı olsun. Xoş sözlərə görə vəfalı izləyicimizə minnətdaram. Biz Bakı vaxtı ilə hər zaman sizlərlə də bərabər, yəni Bakı vaxtı ilə 2-3 dəfə qeyd edirsiniz. Yox, o da Sumqayıt vaxtı ilə açıb. Ortada bir 3-4 dəqiqə səhv etmirəmsə vaxt var. Burada ehtiyat vacib də nəzərdə tutulur. Biz Qafqaz Müsəlmanlar İdarəsinin cədvəlinə dayanaraq biz onu veririk.
Və deyir, Sumqayıtda Hacı Zeynalabdin Tağıyev qəsəbəsində olur. Yox, orada bir şey var, Seyid. Şübhələm, anladım, dedim. Hə, yəni burada bir xüsusi məqam var. Çox istəyən millət vəkilim, 3-4 dəqiqə. Yox, bir dənə, yəni mən bəlkə də az olar. Mən nəyi qeyd etmək istəyirəm? Bizim bugün əməl etdiyimiz təqvim, yəni ümumiyyətlə Qafqaz Müsəlmanları İdarəsinin təqvimi də orada ehtiyat vaxt götürür. Öyle, ona görə söyləyirəm. Hardasa bir 10 dəqiqə, 15 dəqiqə tamamilə rahat olmalı. Ehtiyat vaxtı var, amma gələcəkdə diqqətli olmaq lazımdır. Bizim insanlarımız bilməlidir ki, hər bölgənin özünə xas təqvimi var. Elə bölgələrimiz var 2 dəqiqə, 3 dəqiqə, 5 dəqiqə, 6 dəqiqə, 7 dəqiqə. Maksimum 18 dəqiqə. Bəli, fərqli. Amma bu halda ki, biz ehtiyat vaxtı nəzərdə tutaraq azam verilir, narahat olmasın, amma gələcəkdə diqqətli olsun. Məscidin səsini eşidir, deyir. Hətta Cabir qardaş oradan bildirir. Bir məsələ də var ki, biz hər dəfə canlı yayımda, elə siz iftar verişimiz olduğunuzda, mən orada dəfələrlə bəyan edirəm ki, Bakı vaxtı ilədir. Mən nə edim ki, aşiqdir insanlar inamın sehrində, valla, Allah günahlarımızdan keçsin. Amma Seyidin, bəzən məscid də gec verə bilər, ha? O da ola bilər. Hamısında, ümumiyyətlə, bütün məscidlərdə də, yəni, əslində bu çox unikal bir nümunədir və çox önəmlidir ki, bax, bu 10-15 dəqiqəlik biz bir vaxt fikirləşmişik, ehtiyat vaxt fikirləşilibdir. Bu önəmlidir ki, bu ehtiyat vaxt bu məsələlərin hardasa qarşısını maksimum dərəcədə alır. Elədir o. Yəni, çünki indi bu dediyimiz vəziyyətdə də bunun nə qədər önəmli olduğu özünü bir daha göstərir. Yəni, siz real vaxtdan 10-15 dəqiqə sonra azanı verirsiniz və o mənada yəqin ki, orada da eyni formada tətbiq olunur, bölgədə də. Ona görə inşallah... Narahatlığa da əsas yoxdur. Təşəkkür edirəm. Sponsora kesid edəyim mi? Buyurun. Ekoloji təmiz, keyfiyyətli məhsulları qidamıza əlavə etməyin çox böyük önəmi var. Gigiyenik tələblərə uyğun, beynəlxalq standartlara cavab verən, əvəzolunmaz dadı ilə sizlərə təqdim olunan cənnət qalbasa və sosisləri yüksək keyfiyyətli ət məhsullarından istehsal olunur. Müxtəlif çeşiddə hazırlanan qalbasa və sosislər ət məhsulları sektorunda qısa müddətdə yüksək qiymətləndirilərək həm dadı, həm də keyfiyyəti ilə istehlakçı tərəfindən nümunəvi məhsul adını qazanıb. Cənnət qalbasa və sosisləri sağlam gələcəyimiz naminə məsuliyyəti dərindən dərk edir və ailənizin bütün üzvlərinə əminliklə tövsiyə olunur. Dadına və keyfiyyətinə, eləcə də halallığına əmin olacağınız məhsul Cənnət qalbasa və sosisləridir. Təşəkkür edirik verilişimizin baş sponsoru olan Cənnət qalbasa və sosislərinə. İnan verilişinin sponsoru Hacı Seylon çayıdır. Unikal dada və ətra malik Hacı Seylon çayının keyfiyyətini onu dadanlar çox gözəl bilir. Çay sevənlər hazırda Hacı Seylon çayının özünə məxsus təravətli dadına böyük üstünlük verirlər. Qeyd edək ki, bu çayın üzərində keyfiyyət nişanəsini göstərən xüsusi qalagram var. Bu qalagram Şri Lanka hökumətinin məhsula verdiyi icazədir. Hacı çayı, imtina edilməyəcək təklif. Şah plov düyüləri. Himalay dağlarının ətəklərində xüsusi qulluqla yetişdirilən bol ətirli əsl basmati Hindistan düyüsüdür. Bol artımlı 11-21 ölçüsündə olan şah plov düyüləri ağız dadınıza uyğun ən yüksək keyfiyyətə malikdir. Ən xoş günlərimizdə süfrələrimizi bəzəyəcək düyü. Cənnət ətirli şah plov düyüləri olsun. Verilişimizin informasiya dəstəyinə görə 525-ci qəzetə öz təşəkkürümüzü bildiririk. Bəli, mən də sponsorlarımızın hər birinə dualarımla təşəkkür edirəm. Allah Taala hər birinin halal ruzisini xeyirlisilə çoxaltsın. 525-ci qəzetə ayrıcı olaraq dualarımla minnətdaram. Allah Taala xalqımızın, dövlətimizin halal ruzisini xeyirlisilə çoxaltsın və bu an imsaka doğru oyaq və ayıq qalıb İnan verilişini izləyən, bol-bol zikir və dualar içərisində o başdana hazırlıq görən fədakar analarımız, bacılarımız, qardaşlarımız, Allah hər birinizin itaət və ibadətlərinizi çoxaldaraq, öz dərgahında qəbul edərək, ruzinizi xeyirlisilə çoxaltsın. Elnur, hazırsan mı? İnşallah. Bəlkə bu çağda Elnuru dinləyək. Buyursun. Qəlbimizə, ruhumuza mənəvi bir güc qataq. Eləsə dayanmayaq. Ya Allah, Bismillah.
حنان يا منان يا ذا الجود والإحسان لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد رسول الله hoş geldin Ramazan ayı hoş geldin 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 merhaba merhaba şehri Ramazan merhaba أوله آخره ظاهره باطنه قل ياهو ياهو يا ملك قل ياهو ياهو يا صمد لا إله إلا الله محمد رسول الله لا إله إلا الله محمد رسول الله hoş geldin Ramazan ayı hoş geldin hoş geldin Ramazan ayı hoş geldin hoş geldin Ramazan ayı hoş geldin merhaba merhaba şehri Ramazan merhaba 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 şehri sıyam merhaba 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 şehri Ramazan merhaba hoş geldin Ramazan ayı hoş geldin hoş geldin Ramazan ayı hoş geldin hoş geldin Ramazan ayı hoş geldin Elnur, çox təşəkkür edirəm. Allah səsinə, nəfəsinə güc versin. İndi mən xoş getdin deyə bilmirəm, rahatsan, minnətdaram, var olasan. Bəli, əziz qonaqlarımız, çox dəyərli qardaşlarımız, Elnurun bu gözəl avazından sonra mənəvi ruhumuzun da biraz da məncə yüksələn xətt üzrə inkişafına nail ola bilərik. Ancaq xanım redaktor xəbəriniz olsun, biraz təbəssümünüzün çoxalması üçün deyirəm. Mən dayanan kimi sual deyir. Eləsə, ya Allah, nə bərəkətlidir bu suallar. Buyurun. Gününüz uğurlu olsun, hər birinizin bayramını təbrik edirəm. Allah taladan hamımıza can sağlığı arzulayıram. Zihnlərimdə salamlayıram, nə xoş bizə ki, bugün gördük onu yenidən. Allah'ın bu gününə min şükür. Seydimiz sizi də salamlayırıq, sizə can sağlığı arzulayırıq. Bir xahişim var sizdən. 3 ildir bu sualı verirəm sizə, amma heç bir zaman bu sualı səsləndirmirsiniz. Çox xahiş edirəm. Demək, bu cansız əşyaların qusul alması. Misal üçün, tutalım ki, cənabət qusuludur və yaxud da başqa qusullardır da. Bunu insan qusul aldığı zaman verir. Amma bu cansız əşyaların hər dəfə qusul vermək və yaxud da ki, onları qusul eləmək nə dərəcədə doğrudur? Çox xahiş edirəm. Buna bir açıqlama gətirərsin imkan daxilində. Allah razı olsun. İzləyicimiz kimdirsə qarşısında baş əyirəm. Ancaq halallıq üçün tək izləyicimiz mübarək səbəbkarı oldu. Bilsinlər ki, bu onun nəyin sübutudur, hə Bəşir qardaşımız?
10 minlərlə sual gəlir. Yəni biz komanda olaraq xanım redaktorun rəhbərliyi ilə əksər vaxtlarda Ceyhun müəllim şahid olur, biz çatdıra bilmirik. Hətta biz düşünmüşük ki, gələcək illərdə Allah nəsib etsin, ilahiyyatçilərdən ibarət görünməyən kamera arxasında da bir işlək qrup formalaşdıraq. Təbii ki, bu dövlətimizin dəstəyi ilə, qalib sərkərdəmizin dəstəyi ilə bu mümkündür ki, işlək bir mexanizm halına gətirmək üçün qəbul olunan, görüşlərarası münasibətlərdə dözümlülük nümayiş etdirən, təfriqədən uzaq, hətta bir düşünürəm ki, mən layihə rəhbəri olaraq bir 20 nəfərlik bir heyət olsun, ardıcıl olaraq o sualları cavablandıra bilsinlər. Ona görə də haqqını halal etsin vəfalı izləyicimiz. Tək siz deyilsiniz, bizim belə 10 minlərlə cavablandıra bilmədiyimiz, tək fiziki baxımdan da gücümüz çatmır. Ona görə haqqınızı halal edin. Çalışacağıq gələcəkdə daha da bunu işlək bir hala gətirək və sürətləndirək. Dövlətimizin qayğısı var. Niyə də bu münbit şəraitdən istifadə edə bilməyək. Millət vəkilim, biz də sizə də salam göndərdik. Aleykümselam, aleykümselam. Biz də salamlayırıq onları. Çaydan. Əslində burada rahat götürün qonaq deyilsiniz. Məsələ belədir ki, adətən qüsülü insan alır. Bəli. Və bunun da şəriətdə biz o tərəflərini bilirik ki, belə bir məsələ var ki, hər bir insan müəyyən bir əməldən sonra mütləq şəkildə paklanmaq üçün qüsülünü almalıdır. Və burada mən indi cansız əşyalarla bağlı dedikdə nəyi nəzərdə tutur? Yəni burada müxtəlif yanaşmalar var. Əslində isə dində ən çox əksini tapan məsələ insanların özünün qüsl almasıdır. İndi bəzi məsələlər canlı olaraq. Bəli, yəni qabın paklanması ilə bağlı məsələ var. Tutaq ki, itlə bağlı məsələlər var. Əgər hansısa bir qaba toxunumsa, onun 7 dəfə yuyulması ilə bağlı belə hökmlər var. Amma burada konkret nəyi nəzərdə tuturdu? Hesab edirəm ki, onu bir daha dəqiqləşdirmək lazımdır. Və mən istərdim ki, Bəşir qardaşımız da bu məsələyə digər bir mövqeyi açıqlasın. Buyurun. Adətən bu biz nənələrimizdən də eşitmişik. Paltara qüsül vermək, ya onu salavatlamaq. Mən söyləyəcəkdim. Bəli, belə ifadələr biz eşidirik. Əslində, şəri cəhətdən, Cəfəri məzhəbində də hər hansı bir əşyaya, paltara qüsül verilməsi nə vacib hesab olunur, nə bu müstəhəbdir, nə də mübah deyil. Yəni, belə bir hökm ümumiyyətcə yoxdur və icra olunsa da bu din adına edilə bilməz. Şəriət adına edilə. Qüsül sadəcə insanın özünə vacibdir və yaxud dünyadan keçən bir insanın cənazəsinə vacibdir. Və qüsül, mən belə başa düşdüm ki, insanın boynuna qüsül gələn zaman çox vaxt insanlar nəyə narahat olur? Deyir, paltarım korlandı və yaxud da batdı, onu da gərək qüsülləyim ki, onu yenidən giyə bilim. Buna ehtiyac yoxdur. Bunu sadəcə paltarı şəriətdə, bayaq Ceyhun müəllim də qeyd edir, şəriətdə göstərilən qaydaya uyğun şəkildə o elə bir həddə yumalısan ki, onda heç bir nəcisin izi qalmasın, tamamilə paklansın. Bəs edər. Bəli, bu bəs edir. Daha artıq qüslə salavata ehtiyac yoxdur. Yəni, əslində qüsül sözünün də mənasığusul, qasələ. Yumaq deməkdir. Yəni, yumaqdan söhbət gedir. Yəni, orada da indi insan özü qüsül alır. Əsas insan özü müəyyən bir əməllərdən sonra o qüslü almalıdır. Və o mənada bunun, yəni, əsas hədəfi və məqsədi insanın özünün təmizlənməsi və bir də biz bunu cənazədə adlandırırıq. Çünki iki vacib halda xüsusilə insan özü, yəni, əlaqədə olandan sonra və ya yuxuda hansısa bir halı yaşayıbsa o halda və bir də insan dünyasını dəyişəndə o dünya pak etmək üçün. Amma bir də paltara ləkə düşübsə falan, o dinimiz ümumiyyətlə İslamın gözəlliyindən biri də odur ki, ət-tahəratu minəl iman, təmizlik imandandır. Dinimiz bizə təmizliyi vacib buyurur. Yəni, müsəlman təmiz olmalıdır, paltarı təmiz olmalıdır, ondan təriyi gələ bilməz, başqa qoxular gələ bilməz, dişini təmizləməlidir və ya başqa bir hədisdə Peyğəmbərimiz buyurur ki, İnnallaha cəmilun yuhibbul cəməl, Allah gözəldir, gözəlliyi sevər. Yəni, bu dəyərləri biz qorumalıyıq. Amma burada mən söyləyeyim, xanım Etkler, qoşarsınız yenə sualları. Bəşir qardaşımız, mənim əziz qardaşım gözəl bir nöqtəyə toxundu. Nənələrimiz, mən xatırlayıram uşaq vaxtı
həyətdə oynayıb gələndə rəhmətli yanam əlini salavatla deyirdi. Yəni bu xalqın özünün genofonu. Mən sizə bir məsələni deyim də. Yəni mən bayaq da dedim. Yox, mən demirəm bu doğrudur. Yox, nəyə gəlirəm? Mən bizim xalqımızın imanına ora gəlirdim. Elə ora gəlirdim ki, bu xalqın imanından qaynaqlanır. Bax, bu həssaslıq sırf əl yumağa daxil edir. Bu sualın özü də ondan irəli gəlir ki, nə dərəcədə bir insan imana bağlıdır. Və bütün əməllərində düşünür ki, görəm mən bunu düz edirəm, nə edim, əlavə nə edim ki, Allah qarşısında daha çox Allah vəfat etmiş, bütün izləyicilərimizin də vəfat etmiş valideynlərinə rəhmət eləsin. Mənim anam rəhmətli Seyid Səbiqə xanım, ortada nəzir rəhmət, o da Əhl-i Beyt mənsubudur, Şəcərəli. Evə gəldikdə birinci mənə üzən nə idi? Əlini salavatladın mı? Bəşir sağ olsun qardaşımız dedi və bir anda bu imsaka doğru belə ruhumda bir məni götürdü. Bu da məncə imanın, etiqadın göstəricisidir və övladların, körpələrin alışması üçün, bir vərdiş halına gətirməsi üçün, onu dini dayanıqlığı nə qədər olmasa da, amma o ona sövq etdirmək üçün bir təşviq formasıdır. Mən belə başa düşürəm. Bilmirəm nə qədər yanlışdır, yoxsa yox. Allah razı olsun. Buyurun, növbəti sual. Sağ olun, sabahınız xeyirli komandası, Allah bütün oyuncularımızı qəbul etsin. Mənim sualım belədir ki, əgər dəstəmazlı deyiriksə, hansı surələri oxumaq savab olar? İndi insan yol gedərkən, məsələn, könlündən keçir, oxuya, ibadət eləyə. Təşəkkür edirəm. Allah razı olsun. Allah hara gediriksə sağlıq, səhət ilə, yerin göyün bəlasından mühafizə olaraq ünvanımıza sağ və salamat çatdırsın. Şahid qardaş, yuxun gəlmir. Estağfurullah. Onda bu sualı cavablandır. Bir insanın dəstəmazı yoxdursa, bu onun zikirlərdən, dualardan və Quran oxunmasından geri qalmasına maniyə deyil. Evdən çıxarkən səfər duası oxuyar. Yol gedərkən öyrəndiyi, bildiyi zikirləri edər və yaxud da Quran-ı Kərimdən hər hansı bir surələri bilirsə, hansını bilirsə, onları oxuyar. Yəni, onun dəstəmazsız olması duaları, zikirləri, Quran-ı Kərimi oxumasına maniyə deyil. Dua müsəlmanın can sığortasıdır. Dəstəmazlı olarsa ən gözəli. Yəni, əslində o çox belə geniş müzakirə olunan bir məsələdir. Bəzən də görürsən, fərqli mövqeləri ortaya qoymağa çalışırlar. Əgər siz Quranla təmasdasınızsa, mütləq dəstəmaz almalısınız. Elədir. Çünki Quran bizim müqəddəs kitabımızdır və biz münasibətimizi ona demək uyğun qurmalıyıq və Şahid qardaşımız çox gözəl dedi. Burada məsələ nədir? Ümumiyyətlə, tövsiyə olunan odur ki, bir mömin mümkün qədər hər zaman dəstəmazlı olsun. Yəni, dəstəmazlı Quran ürəkdən oxumaq beyində. Eyni zamanda dua etmək daha fəzilətlidir. Yəni, Qurana təmas olmadan istənilən surəni, duanı oxuya bilər, əgər dəstəmazı da yoxdursa. Amma tövsiyə olunan daha xeyirli, bərəkətli olması üçün daim dəstəmazla gəzmək daha... Həm də Ceyhun müəllim, qoşarıq xanım redaktor, həm də mən öz təcrübəmdə uşaqlıqdan bu günə qədər, ki, bu vəfalı inamsevərlər üçün də maraqlı olar. Nadir hallarda dəstəmazsız olaram, nadir hallarda olaram və dəstəmazlı olarkən ruhumda, mənəviyyatımda bir yüngüllük duyuram. Bu, təbii ki, bilirəm, sizlərdə də bir məna. Bu belədir, bu elə bir histik, elə bir duyğudur ki, bunu yaşamadan məncə onu idrak etmək də mümkünsüzdür. Mən sizə bir məsələni deyim, bilirsiniz, indi mən o detallara çox getmək istəmirəm. Elə məsələlər var ki, onun üçün insanda iman olmalıdır. Yəni, imanı güclü olmayan insan bəzən məsələləri bir-birinə qata bilər. Yəni, mən nəyə gəlirəm? İndi bəzən müxtəlif fikirləri görürük. Yox, bu belə deyil, yox, elə deyil. Yəni, hədisdə keçir ki, bax, dəstəmaz alanda bizim günahlarımız da süzülür, gedir. Biz indi onu görə bilmirik. Amma bir anlıq təsəvvür edin ki, biz dəstəmaz alanda o yüngülləşməni ki, deyirsiniz, bəzən əlimizlə günah işlədirik, bəzən gözümüzlə işlədirik, bəzən ağzımızla işlədirik.
Bu həm də bir mənəvi məsələdir ki, biz demək günahlarımızdan təmizlənirik Yuyulur. və ona görə də siz praktikada bunu tətbiq edəndə insan baxın dəstəmaz alandan sonra nə qədər yüngülləşir. Bu bir mənalıdır. Və Peyğəmbərimizin s.ə.v hədislərində gedir, alimlərimizdə də gedir, onlar da mümkün qədər maksimum dərəcədə çalışırdılar ki, gün ərzində dəstəmazda olsunlar. Yeniliyərdilər. Çünki bu həm imanın gücüdür, həm insanı fərqli bir ab-havada saxlayır və biz ən azından Ramazan ayında da mümkün qədər bunu tövsiyə edirik ki, bizim insanlarımız çalışsın ki, bax o dəstəmazlı halda olsunlar. Təqdir olunandır. Və bu onları daha da imanını yaxşılaşdırır və yuxarı səviyyə qaldır. Ceyhun Məmmədov qardaşım. Buyurun xanım redaktor. Sabahınız xeyir, əziz seyidimiz və qonaqlarımız. Mənim 72 yaşım var, uzaq ölkədə yaşayıram. Mən gələn ayın 10 günlüyündə vətənimə ömrə ziyarətinə getmək üçün gəlirəm. Mənim uçuş vaxtım 5 saat 40 dəqiqədir. Mən iftarımı burada açacağım, amma imsaka isə Azərbaycanda çata bilmirəm. Mən imsakı təyyarədə hansı saatda açmalı olduğunu bilmirəm. Mən vətəndə bir ay olacam. Mən orucumu vətəndə davam edə bilərəmmi? İstəmirəm orucumu pozum. Xahiş edirəm, mənə kömək edəsiniz. Təşəkkür edirəm. Allah bütün tutulan oruçları və duaları qəbul etsin. Amin. Sizdən də Allah razı olsun ki, xalqımızı maarifləndirirsiniz. Çox sağ olun. Allah'a əmanət olun. Sağ olun. Siz sağ olun, qürbətdən səsli mesaj göndərir anamız, bacımız kimsə. Bu arada tək bu 3-cü gündə yüzlərlə deyil, millərlə qürbətdən bizi izləyən, öz dövlətində, dövlətinin yaratdığı bu münbit şəraitdə, inamın işığında, İslamın doğrularını, Ramazanın gözəlliklərini bizlərdən, mən bizlər deyəndə layihə rəhbəri olaraq sizləri komanda bilirəm, ona görə deyirəm, bizlərdən qəbul edirlər, təqdir edirlər. Ona görə bu cür vətənsevərlərin, imanlı bacı və qardaşlarımızın bu etimada görə hər birinin qarşısında baş əyirəm və şəxsim adına, komandamız adına, siz də komandamızsınız. Allahdan təvəqqə edirəm ki, bu yolda Allah bizi utandırmasın. Dövlətimizin yaratdığı bu münbit şəraitdə məharətlə istifadə edərək vəhdət halında dəyərləri sistemli şəkildə, ardıcıl insanlarımıza çatdıra bilək. Buyurun. Seydim, mən öncə bir məsələni qeyd edeyim. Bu Ramazan ayı daxil olanda bizim üçün də bir maraqlı bəzi suallar verildi bizə. Deməli, Qafqaz Müsəlmanlar İdarəsinin tərtib elədiyi təqvimdə imsak vaxtı deyilən bir vaxt qeyd olunub. Sübh namazından təqribən bir 5 dəqiqə əvvəl ehtiyat olaraq götürülüb. Bəzən cəmaat nəyi səhv başa düşür? Elə zənn edirlər ki, həmin vaxtı imsakı yeməlidirlər. Bizə çox göndərirlər azarında, bəli, bitməlidir. Lakin biz qeyd eləməliyik ki, o imsakın bitmə vaxtıdır. İmsakın başlama vaxtı deyil. Yəni, imsak iftar kimi deyil ki, onun başlama vaxtı olsun, onun bitmə vaxtı var. Anamızın da sualına gəldikdə o bəli. Sağ-salamat gəlsin, ziyarətinə sağ-salamat gəlsin. Çox gözəl. Dualarında bizi də unutmasın. Bəli, çox əla. O yaşda maşallah olsun ki, Allah ona can sağlığı versin, ziyarətini yerinə yetirsin. O burada təbii ki, orucunu tuta biləcək, vətənidir, müddəti də çoxdur, qalır. Təyyarəyə gəldikdə isə ən gözəl budur ki, təyyarə ki, sürətlə uçur və tez-tez mövqeyin dəyişir. Orada konkret bir mövqe müəyyən eləmək olmur ki, hansı şəhərə uyğun bir vaxt təyin eləsin. Ən gözəli imsakını təyyarəyə mindiyi zaman artıq bağlasın və niyyətini eləsin ki, mən artıq imsakımı bağladım və sabahdan etibarən orucam və gəlib vətənə düşəndən də sonra gün ərzində orucunu saxlasın, axşamda iftarını açsın. Əziz qardaşım, Şahik müəllim, əlavəniz varmı? Əlavə eləmək istəmirəm, çünki uzanır. Qısa olaraq. Qısa, bəli. Mən isə düşünürəm ki, dispetcherdən soruşar ki, Azərbaycan üfüqünə keçəndə xəbər verilsin. Əgər imsak vaxtına... Bələdçidən. Bələdçidən. İmsak vaxtı... Xəbəriniz olsun, xanım dərhal buradan düzəliş edir, deyir bələdçidən. Bələdçidən, yəni artıq orada... Mən deyəcəkdim fikrini tamamlayandan sonra, xanım redaktor. Buyurun. Yəni, bələdçidən soruşar, imsak vaxtına uyğun zamanda imsakını bitirər, yəni. Nə qədər qalıbsa... Görüşlərdə o qədər də fərq yoxdur. Belə deyə bilərik də. Tövsiyə xarakteri. Yəni, deyə bilərik, burada məsələ belədir ki,
yəni, tam mən qoşuluram, yəni fikirlərlə razıyam. Burada məsafənin rolu məsələsi var. Siz vəhdət adamsınız. Hər ikisini fikri ilə qəbul edirsiniz. Ona görə sevilirsiniz. Başqa cür də ola bilər. Ona görə sevilirsiniz. Elə də olmalıdır və ona görə burada yəni təyyarədə neçə saat uçur, hansı məsafədə uçur və bunlar, yəni bəli, yəni bu mənada məsafənin 5 saat 40 dəqiqə Cabir o məsafənin rolu var. Misal üçün bu situasiyada əgər bu müddətdə gedirsə, müxtəlif alimlərin yanaşmasına görə bu görüşlərə bağlı. Bəli, 22 kilometr. Hər dəfə deyirəm bu görüşləri deməyə məcbur olaraq. Yox, yəni bu deməliyik. Çünki o təbiidir. Yəni biz bəzi alimlərin fikrinə görə 22 kilometr, bəziləri 45, bəziləri də 90 kilometrlik məsafədə siz səfər gedirsinizsə, siz həmin vaxtda oruç tutmaya da bilərsiniz və imsaka da ehtiyac olmaya bilər. Amma artıq yəni siz çünki burada o dediyimiz məsələ var. Təyyarədə bunu müəyyənləşdirmək kifayət qədər müəyyən bir prosesdir. Çətin prosesdir. Amma yəni ona əsasən və bir də indi misal üçün adamlar var, mən onu tövsiyə etmirəm. Axşamdan yeyirlər, səhərdən o başlarına durmurlar. Yəni qeyd olunduğu kimi əvvəldən yeməyini yeyə bilər. Hərəkət var. Bəli, əlbəttə, yeməyini yeyə bilər. Yəni bu imkanlardan istifadə edərək, hətta onun hüququ var ki, ümumiyyətlə həmin gün oruç tutmasın. Amma bura gəldikdən sonra bir yerdə ki, uzun müddət qalır, mütləq şəkildə o oruç tutmalıdır. Təşəkkür edirəm. Səfərdə olanları Allah Taala olacaq insanları yerin göyün bəlasından, xətasından mühafizə edərək ünvanlarına sağ və salamat çatdırsın. Buyurun xanım redaktor. Bağışlayın, sabahınız xeyir. Deyirəm ki, biz televizorda sizə baxırıq. Anam deyir, bəs bunların özləri nə vaxt oruç tutacaqlar? Onunla bağlı sual verməsiniz. Siz özünüz nə vaxt oruc yemək yeyəcəksiniz, oruç tutacaqsınız, niyyət eləyəcəksiniz, ona görə. Allah razı olsun. Biz hər dəfə Ramazanda bizə belə suallar ünvanlayırlar. Qardaşımızdan Allah sonsuz kərə razı olsun. Biz hər dəfə bu zarafat deyil, həqiqətdir. Ceyhun qardaşım, millət vəkilim bilir bu prosesi. Çoxlu sayda bizim mühafizəmiz, mənim mühafizəm yox, yəni televiziyanın mühafizə xidməti deyir ki, sizə iftar gətiriblər, sizə o başdandan gətiriblər. Bu, Azərbaycan xalqının nə qədər rəhimli, nə qədər mərhəmətli, nə qədər qədri bilən olduğunun bariz nümunəsidir. Biz İnam komandası olaraq, yəqin daha çox bunu biz ünvanlayır, siz də cavab verə bilərsiniz. Biz biraz erkən imsak edirik İnam komandası olaraq. Çünki qonaqlarımız ən azı 4-də, birinci deyəsən Bəşir qardaşım gəlmişdi, 4-də, bir 10 dəqiqə falan olardı. Biz çalışırıq ki, 3 tamamda, əziz izləyicilərimiz və vəfalı qardaşımız kimdirsə, biz 3 tamamda imsakı tamamlayırıq, çayımızı canlı efirdə içirik, qonaqlarımızla bərabər. Ehtimal edirəm ki, qonaqlarımız da canlı yayıma gələndə onlar rahatlıqla... Rahat olmasınlar, hazır gəlir. Bu da belədir. Anamızın əlindən öpürük. Bu da olan o yenə də imanın göstəricisidir ki, sizi fikirləşirlər. Amma mən bir məsələni də səmimi şəkildə deyim. İndi biz növbə ilə gəlirik. Bu qardaşımız idi, sual verir. Bəli, bilirəm. Amma anası dedi ki, anasının adına ana həmişəki kimi bizi düşünərək narahatdır ki, görən biz nə vaxt yemək yeyirik və nə vaxt orucumuzu asırıq. Yəni bizə yemək göndərməsin, yeməyimiz bu oldu, maşallah olsun. Biz növbə ilə gəldik, amma İnam komandasına halaldır və burada həm Sevinç bacımız, Cabir, digər. İndi burada biz 3-4 nəfər görsənir, amma arxada böyük bir komanda həm sahur vaxtı, o başdan vaxtı. Seyid Camalı tək qoymurlar, belə deyək. Həm də axşam vaxtı orada böyük bir komanda çalışır və həqiqətən də çox fədakarlıq göstərirlər. Asan bir iş deyil. Yəni, biri var sən saat 6-ya qədər yeməyi yeyib qutarasan, biri də var sən 3-dən yeysən, biri də var iftar vaxtı da hamı yemək yeyərkən siz iftar verilişini aparırsınız bir saatdan sonra. Sizin oruç tutma müddətiniz biraz daha çox olur. Bizə güzəş daha çoxdur. Və var olsunlar bu xidmətdən xanım redaktorda, Cabir qardaşımız da, Yadigar da, Fərid də, Rauf da, yəni sadalamıram.
Rauf xüsusi olaraq. Allah razı olsun. Raufu xüsusi qeyd etməli. Yəni biz çox məmnunuq. Biz bilirik ki, bu ilahi riza üçündür. Biz bilirik bu Ramazanın gözəlliklərini xalqımıza aşılamaq üçündür. Biz bilirik ki, din və dövlət münasibətlərinin möhkəmlənməsini sözdə deyil, əməli fəaliyyətdə, sistemli həyata keçirməkdən keçir. Bu bir vəfa borcudur. Bu Azərbaycan dövlətçiliyinə xidmətin bir aynasıdır. Dövlət bizə inanaraq bu şəraiti yaradıbsa, mən hər dəfə rejissorumuzla, Cabir qardaş, xüsusi olaraq xanım redaktorla ilk onlara, demirəm təlimat falan, onlara layihə rəhbər olaraq belə bir söz deyirəm dosyana. Deyirəm ki, qeyrət vaxtıdır, şərəf vaxtıdır. Azərbaycanın dini mühitinə, yad düşüncələrə müdaxilə olunmaması üçün biz ayaqda olmalıyıq. Təxribatçı sualları canlı efirə açıq söyləyirəm, daşımamalıyıq. Hər baxımdan, yaradıcılıq baxımından belə ehtiyatlı davranmalıyıq. Ona görə də o yemək bizi birinci mənəvi azıqa bizi təmin edir. Allah sizdən razı olsun. Anamızın da əllərindən öpürəm. Şakir mənim sözünüz vardı. Elə onu deyəcəkdim ki, yəni bu verilişin təşkilatçılığı, bunun hazırlanması, bunun aparılması ilə onun qidası kifayət edir məncə. Kifayət, həqiqətən kifayət edir. Buyurun xanım redaktor. Sabahınız xeyirli uğurlu olsun. Ramazan ayınız mübarək olsun. Sağ salamat axıra qədər tutsun. Yeni ildə də qismət ol. Ramazanın bizə nəsib eləsin tutmaq Allahımız. Mənim sualım belədir. Zəhmət olmasa, imkan varsa belə cavab verərdiniz mənə. Azan başlayanda namaza hazır oluruq. Amma azanın oxuyub qutaranmağını gözləməliyik ya azan başlayan kimi biz namazımızı qılmalıyıq. Bu məni çox narahat edir. Çünki hər dəfə hərə bir formada bunu söyləyir. Allah razı olsun. Təşəkkür edirəm. Hə, tamamlandı. Bu arada azana var, eləmi? Var, bəli, bir neçə dəqiqəmiz var. Bəşir müəllim. Seydim, deməli, azan verilən vaxt artıq namazın vaxtı daxil olur. Fərd istəsə, həmin dəqiqədən etibarən namazın qıla bilər. Lakin Həzrət Rəsullahın sünnəsinə uyğun olaraq azanı gözləmək bir ehtiramdır. Yəni, azan sədasını bəyənilir və hətta tövsiyə olunur ki, azan verilən zaman üzü qiblə istiqamətinə ya dayanasan, ya əyləşəsən, ya dua halında olasan, ya sadəcə qulaq asıb təfəkkür eləyəsən, bu azana ehtiramdır. Amma istəsə qılmaq, qıla bilər, icazə verilir ona. Çünki artıq namaz vaxtı daxil olmuşdur, bəli. Artıq azan namaz vaxtı daxil olub, lakin azanı gözləsə daha gözəl. Allah razı olsun. Var mı başqa fikir? Eyni fikirdir yəqin ki. Yəqin ki, bu sırf namazla bağlı bir məsələdir. Amma oruçluqdan əgər söhbət gedirsə, fürsət düşmüşkən, yəni biz onu qeyd edək, çox doğru qeyd olundu ki, bu bir ehtiramdır. Yəni dinin həm də önəmli cəhəti odur ki, bir ehtiram olmalıdır və biz azan vaxtı mütləq şəkildə gözləməliyik ki, yəni bu vacib deyil, fərz deyil. Əgər işiniz varsa, təcili bir iş varsa, vaxt daxil olan kimi qılıb çıxıb gedə bilərsiniz. Amma gözləmək orada 1-2 dəqiqədə gözləmək tövsiyə olunandır. Amma burada Ramazan ayında necədir, hansı formada eləmək lazımdır? Yəni, əgər mümkünsə namazı qılıb yeməyə getmək, yox əgər yığışıblar, toplaşıblarsa və buna da şəriət icazə verir ki, bəli, yeməyə yesinlər, amma vaxtı gecikdirmədən, amma çox vaxtı gecikdirmədən gedib namazların qılsınlar və ya yüngülvari yeyib, namazı qılıb, sonra da qayıdıb davam edə bilərlər. Sübhün erkən çağıda insanlarda bir təbəssüm hissinin oyanması üçün deyirəm. Bir dəfə uzun illər bundan öncə idi, bizi iftara dəvət ediblər. 30, 40, bəlkə də çox olar. Ev yiyəsi dedi ki, mən namaza gedirəm, siz gözləyin gəlirəm. Biz də dedik ki, qardaş, biz də müsəlmanlıq, biz də namaz qılanlardanıq. Adam getdi namaza, iftar vaxtıdır, əzan verilib, 5 dəqiqə, 6 dəqiqə. Qayıdıb gələndə mən biraz səbirsizlik elədim. Dedim, qardaş, bizi bura niyə dəvət etmirsən? Yəni, bəzən belə hallarda olur. Məncə bu, tam səmimiyyət edeyim, bu yol verilməzdir. Yəni, bunu etməsinlər. Yəni, bu İslamın gətirdiyi qaydalara, elə milli kimliyimizdə də qonaqpərvərlik irsinə də yaddır, belə söyləyək. Bunu da deyək. Hədislərdə Peyğəmbərimiz
xüsusi vurğulayır ki, "Mən kana yu'minu billahi vel yevmil axir felyukrim dayfahu." Sizdən kim Allaha, qiyamət gününə inanırsa, öz qonağına qarşı çox kəramətli olsun. Yəni bizdə də bir fikir var, qonaq Allah qonağıdır və o mənada mütləq şəkildə biz qonağın ehtiramını gözləməliyik. İndi əgər qonaq namaz qılmırsa, tez qılıb qayıda bilər. Bu başa düşülədir. Amma biraz sonra qıla bilərsə, amma bu formada bəli. Çünki bəzən bilirsiniz, bəzən o müəyyən ifrata varmaq, radikallıq, indi düzdür bu geniş deyil. Biraz bu prosesləri öz təsirini göstərir, amma biz qonaq Allahın qonağıdır. Bu bir ədəb məsələsidir. Bəli, ehtiramını mütləq şəkildə gözləməliyik. Təşəkkür edirəm, hörmətli millət vəkilim. Xanım redaktor, buyurun. Sabahınız xeyir sevdiniz. Tutduğunuz oruçları Allah qəbul eləsin. Mənim də sualım var. Mənim anam da din əhli idi. Çox cavan rəhmətə gedibdi. Və mənə ölmədən qabaq vəsiyyət eləmişdi ki, sən Quran öyrənərsən demişdi mənə. Amma mənim uşaq vaxtlarında çox xəstə olmuşam və psixoloji durumlarım olubdu, dərman atmışam. Və mən Quranı da çox öyrənə də bilmərəm də, mən necə eləyə bilərəm ki, xahiş edirəm, mən suallarıma cavab verərdiniz də. Xahiş etmə, övlad, əmr et. Belə övladlar nə gözəldir, nə mübarəkdir. Anam söylədi də, Allah ananın axirətini xeyirli qərar versin. Amin. Ananın ruhu inşallah xəbərdardır ki, onun övladı sübhün erkən çağında ölkənin bir saylı mənəviyyat verilişinə, inama, canlı yayıma qoşulub. Yatmayıb, oyaqdır, ayıqdır. Gözlərindən öpürəm. Ceyhun mənim cavab verin. Allah razı olsun. Valla mən çox belə... Deyəndə inamın fərqi var, biriləri anlamır, anlamaq istəmir. Qardaş, var da bu verilişin fərqi. Baxın, yəni həqiqətən də mən çox təsirlənirəm. Bəli. Yox, amma şeytan bəzən adama belə təsir edir. Biraz ehtiyatlı olmaq lazımdır. Biraz ehtiyatlı olmaq lazımdır. Şeytanın şərrindən Allaha sığınıram. Buyurun. Çünki baxın, yəni mən yenə də ona gəlirəm ki... Çox kövrətdi məni övladımız. Bəli, bəli. Yəni bilirsiniz, burada məsələ nədir? Mən düşünürəm ki, bu nümunə çox az ölkədə və xalqda var. Ümumiyyətlə, Azərbaycan xalqının imanı, Allaha inamı unikal bir məsələdir. Və səmimiyyətində çox yerdən və çox ölkədən fərqlənir. Və bu xalqın böyüklüyü də ondadır. Baxın, neçənci bizim övladımızdır, gənc yaşında. Yüzlərlədir. Müraciət edir və necə də narahatlıqla bildirir ki, bəs mən bunu etmək istəyirəm, nə etməliyəm? Bir, dinin şərtlərini yerinə yetirmək istəyir. İkinci isə anasının ruhunu şad eləmək istəyir. Hər bir müsəlmanın Quranı ərəbcə öyrənməsi mütləq vacib deyil. Buna imkan varsa öyrənə bilər. Çünki ərəbcə Quranı oxumaq daha fəzilətlidir və savablıdır. Bu vəziyyətdə narahatlığa ehtiyac yoxdur. Azərbaycanca oxuya bilər və onun tərcüməsini öyrənə bilər. Əsas ərəb. Bəli, indi o vaxt məsələsi var, yaş məsələsi var. Burada məsələ nədir? Bəzən insanlar belə düşünür ki, hər bir insan mütləq Quranı ərəb dilində öyrənməlidir və bilməlidir. Öyrənsə, bilsə nə gözəl. Çünki onun ərəbcə oxumağın savabı daha çoxdur. Amma bilmirsə, o vacib deyil, narahat olmasın. Azərbaycancasını oxusun, amma oxuyarkən də dərk etsin və onun içindəkiləri anlamağa və tətbiq etməyə çalışsın. Allah razı olsun. Təşəkkür edirəm belə övladlarımıza. Allah belə övladlarımızı soyuna, vətəninə, dövlətinə uğur gətirənlərdən qərar versin. Amin. Rəbbim digər yanlış yolda olan övladları da Rəbbim cəzalandırmadan xeyirlisi ilə islah etsin. Allah Teala övladlarımızı zərərli vərdişlərdən, cinlərdən, şeytanlardan, bütünlüklə pisliklərdən mühafizə edərək öz əmanətində saxlasın. Xanım redaktor, buyurun. Selamun aleyküm. Allah orucu namazınızı qəbul eyləsin. Allah hamının orucu namazını qəbul eyləsin. Yenə ürəklərə yatan verilişimiz başladı. Sizdən bir sual istəyirəm, verəm.
Deməli, fitrəni vermək üçün hökmən bayramı gözləməliyik. Bayramdan əvvəl vermək olarmı o fitrəni ki, o adam hiss eləməsin ki, bu fitrədir. Yəni ki, bilməsin ki, bu fitrədir də. Bunu bayramdan sonra, bayram yarı olanda məsəl üçün vermək olarmı onu? Zəhmət olmasa sualımı cavablandırın. Əvvəlcədən təşəkkür edirəm. Allah razı olsun. Xoş sözlərinizə görə mən sizə təşəkkür edirəm. Allah bizə dəyər verən bütün inamsevərləri öz dərgahında dəyərli olanlardan qərar versin. Mən istəyirəm Bəşir qardaşımla mənim dəyərli qardaşlarım razılaşın, ayrı-ayrılıqda cavab verin. Şahidlə ikiniz verə bilərsiniz. Buyurun, buyursun. Şahidlə bərabər verə bilərsiniz. Buyurun. Seydim, icazə versəz bir haşiyə çıxır. Buyurun, buyurun. Mən izləyicilərimizə fikir verdim. Bəzi səslər atıblar, orada bəziləri başlayır sabahınız xeyir, bəziləri başlayır selamun aleykum. Mən bütün əziz xalqımıza bir kiçik qardaşları kimi, vallahi heç bir ruhani kimi də yox, bir kiçik qardaşları kimi tövsiyə eləyərdim ki, salam kəlməsini həmişə önə salsınlar və sabahınız xeyirdən əvvəl mütləq o selamun aleykum. O kəlmənin özündə elə bir gözəllik yatır ki, Allahın adı ilə başlamaq üçün salam kəlməsini, bəli, o sabahınız xeyir falan, bu dobro veçir falan, bu Rusistan, Sovet dövründən bizə keçdi, bu dilimizə tərcümə olundu. Bizim həmişə görüşdə ilk başladığımız kəlmə çalışmalıyıq ki, salam kəlməsi olsun və xanıma mən təşəkkür edirəm anamıza ki, elə selamun aleykumla başladı. Deməli, qayda budur ki, fitrə zəkatı mütləq şəkildə bayram axşamı şam azanından sonra çıxarılmalıdır. Yəni ondan öncə çıxarılsa fitrə hökmündə hesab olunur, sədəqə hesab olunur, bəli. Lakin orada bir məqam var ki, onu bayram günü günorta namazına qədər icazə verilən bir həddi var. Lap geciksə belə eyb yox, biraz da gecikdirə bilər, verə bilər. Təbii ki, tez nə qədər olsa bir o qədər yaxşıdır ki, bayrama hazırlaşmaq üçün insanlara maddi dəstək olsun. Lakin verən zaman ehtiyac yoxdur fitrə olduğunu desin. Onu sadəcə bir başqa adla, onu özü otursun, fikirləşsin ki, mən bunu hansı bir variantla verə bilsəm daha uyğun ola bilər. Allah razı olsun. Şahik müəllim. Biraz fərqli söyləmiş olacaq. Sabah sizə məsciddə deyəcəklər, o nə idi inamda? Bəşir nə deyirdi, sən də amin deyirdin. Fitrə sədəqəsi və yaxud da fitrə zəkatı bayram namazından öncə çıxarılması mütləqdir. Burada isə qayda bu şəkildədir. Yəni, bir şəxs bayram namazına getmədən əvvəl, yəni bayram namazına qədər onu çıxarmalıdır. Əgər bayram namazından sonra verərsə, artıq o sədəq olacaq. Fitrə olmayacaq, sədəq olacaq. Allah razı olsun. Qısa şəkildə mən bir dənə fikrimi bildirim. Yəni, bəzi alimlərin fikrinə görə Ramazan ayı başlayandan fitrə zəkatını vermək olar. Yəni Ramazan görüşlərdə İslam böyükləri yəni sadəcə biz insanlara da çünki bu nəyə görə bəzən olur insanlar unudur, yəni son günə saxlayanda. Yəni Ramazan ayı başlayandan verə bilər, amma tövsiyə olunan odur ki, bayram axşamı verilsin. Fitrə zəkatının həm də məqsədi odur ki, bayramı keçirə bilsin həmin insanlar. Müsavat yaransın. Bəli, bərabərlik yansın, amma mütləq şəkildə həmin o mən dediyim fikirlər əsasında namaza qədər verilməlidir, çıxarılmalıdır ki, o insanlar namazdan sonra gəlib bayram keçirəcəklər. Öz ehtiyaclarını təmin edə bilsin. Bu anamız yəni indidən də verə bilər. Yəni sizin görüşdə belədir, Bəşir müəllimin görüşündə belədir. Bu normaldır, yəni buna seçim vətəndaşındır. Bilmirəm, vaxtımız çatar. Mənim bir dəfə bunu canlı yayımda demişəm, bu vəfalı izləyicilərimiz üçün də maraqlı olar. Allah rəhmət etsin, Müzəffər Şahin vardı Azərbaycanda. Allah rəhmət etsin. Türkiyəmizdə din müşaviri, Quran ustadı idi. Biz ailəci onlarla dostluğumuz vardı. Deyir ki, mənə danışır ki, yəni məni şəcərəli bir əhl-i-beyt mənsubu olaraq o təqdir edirdi. Deyir ki, mən Bayburtda yaşayırdım. 14 yaşım vardı. Deyir, ilk dəfədir Bayburtdan mən deyir Ankara'ya gəlirəm. Vəfalı izləyicilərimiz bax buna çox diqqət eləsinlər. Deyir, o dövrdə avtomobildə 40-a yaxın adam vardı. Mən kətlərə baxa-baxa gəlirəm. İndi mən bunu Azərbaycan dilincə deyirəm. O deyir köylərə, kətlərə falan baxa-baxa gəlirəm. Deyir, bir restoranın yanında avtomobil saxladı. Sürücü bizə dedi ki,
bax bu sağdakı məsciddir. Bura isə restorandır. Yeyib içənlər deyir, restorana getsin. Namaz vaxtıdır. Namaz qılanlar isə məscidə gedə bilər. Deyir, çox maraq etdim. Mən 40-dan bəlkə də artıq adam olar. 2 nəfər məscidə gəldik. Həyatımda ilk dəfədir ki, öz kəndimdən kənarda mən Müzəffər Şahini Allah rəhməsi xatırlayırsınız. Deyir, kənara çıxıram mən. Məsciddə deyir, ikimiz gəldi. Baxdım, qardaş, bu necə olan haldır? Seydim deyiriz, o da mənə Seydim deyirdi, xatırlayarsan. Deyir, ikimiz deyir, dəstəmaz aldıq, dolar abdest aldıq deyirdi. Dəstəmaz aldıq. Deyir, birdən baxdım ki, bu əlini belə tutur. Deyir, mən Bayburtda belə bir şey görməmişəm. Bunu tutub da. Deyir, namazı bitirəndə deyir, buna dedim ki, deyir, bu da məndən yaşda böyük olar. Deyir, dedim, abi, qardaşım, sənin namazın yanlışdır, batildir. Deyir, o da mənə dedi ki, sənin də namazın batildir. O Hənəfidə xatırlayırsan. Deyir, dedim, bu necə olur? İmam Hənifə belə qırmış. İmam Cəfər Sadiq də belə qılmış. Deyir, sonra məndən deyir, yaşda 5-6 yaş böyük olardı. Deyir, mənim qolumdan tutdu, o dəstəmaz aldığımız yerin yaxınlığına gətirdi. Dedi, deyir, yay idi, çöldə deyir, insanlar deyir, o avtobusda düşənlər imsak vaxtı demək istəmirəm, yaxşı halda deyildilər. Əvvəlcə biraz vəziyyətləri normal idi. Deyir, dedi, bax, bu avtomobildə nə qədər adam var? Dedim, 40 nəfər falan olar. 40 kişidən 2 adam deyir, burada namaz qılmağa gəlib. Sən deyirsən ki, sən belə tutdun, mən belə tutdum. Bizim, dedi, bu halla bizim vəhdətimiz, bizim bərabərliyimiz olmaz. Yəni, bizim apardığımız vəhdət, birlik və bərabərlik, xüsusi olaraq dünyəvi ölkə olan Azərbaycanda bu vəhdətin, bu birliyin qorunması bizi zəfərə götürdü. Və inan verilişində ideoloji xətti, bunu deyə bilərəm belə, yəni ki, ana xətti ondan ibarətdir ki, və bu məsələdə liderlikdə inan verilişi təkəbbür olmasın. Yanlışım olarsa Allah üçün söyləyin. Bu liderliyi ona görə qoruya bilir ki, bunu vəhdət alın. Mən boşuna demirəm ki, Bəşir mənim qardaşım, Şaiq qardaşım, siz bunu deyin. Çünki görüşlərdə fərq ola bilər. Məzhəbdir, onunla da bir daha deməyəcəm bu sözləri. Təriqətdir, bunlar gözəldir. Məzhəbçilik, təriqətçilik təhlükə mənbəyidir. Biz bunu Suriyada, biz bunu İraqda, biz bunu Əfqanistanda, Yeməndə gördük. Biz bunu hətta məzhəbçilik olmasa da Ukraynada görürük. Ona görə bunun qorunması üçün bu bir dəyərdir, bu vəhdət dəyəri. Allah qiyamətə qədər dövlətimizə, bizə o mübarək fürsəti çox görməsin. Buyurun, xan. Bəli. Çox üzr istəyirəm. Xanım redaktor söyləyir ki, Bakı vaxtı ilə imsak vaxtına az qalıb. 3 dəqiqə qalıb. Yəni, təamla edə bilərsiniz. Çay içə bilir. Buyurun. Sizə çay verin. Gəlsinlər. Gəlsin. Yox, söyləyək. Buyurun. Sabahınız xeyir olsun. Allah bütün oruçları, duaları qəbul eləsin. Mən də oruç tutmuşam. Bağışlayın. Mən də oruç tutmuşam. Dünənləri mənim üstümə it cumdu. Bu vaxtı mənim üzümə su vurdular, bilmirəm. Su dəydi, içdim, bilmədim, özümdə olmadım. İndi mən neyiniyim, mənim orucum pozuldu, yoxsa necə oldu, xahiş edirəm, bu barədə mənə də bir söz deyərdiniz. Sizin də sabahınız xeyirli, uğurlu, bərəkətli olsun. Mübarək bacımız, mübarək anamız, bizə etibar etdiyinizə görə, etimad göstərdiyinizə görə sizlərə təşəkkür edirəm. Nümunə olaraq birinə deyirəm, o 100 minlərə təşəkkür edirəm. Şahik müəllim? Kim üçünsə bir adi sualdır. Amma mənim üçün böyük bir sual. Əlbəttə. Etibardır. Anamız dedi ki, qeyri-ixtiyarı bilmirəm, içmişəm, yoxsa içməmişəm. Yəni, onu dəqiqləşdirmək lazımdır ki, həqiqətən su onun bilərəkdən mədəsinə gedibmi, getməyibmi? Əgər gedibsə... Xanım redaktor söyləyir ki, deyir, həyəcandan o bilmir, unudub, yəni içib-içmədiyini. Hər halda yəqin ki, ətrafdakılar əgər gedibsə, yəni qeyri-ixtiyar olduğuna görə qəza eləməsi gərəkir.
ən gözəli şübhəsi bəli, varsa, bəlkə bayramdan sonra, yəni mən Yox, fətva yəni verməyə hüququm yoxdur. orada bir məsələ var. Bəzən belə halda insanın üzərinə yalnız su vururlar ki, o özünə gəlsin. Ola bilər elə. Ona görə dəqiqləşdirmək lazımdır. Əgər söhbət üzünə su vurulubsa, açmaydı. Amma ətrafdakılar deyirsə ki, ona su içirdiblər, bir sıra hallarda da su içirdirlər, artıq bəli, onda oruç. Onda bir gün əvəzinə bircə gün. Bayramdan sonra. Allah bayrama çatdırsın bütün xalqımızı. Xanım redaktor, azan vaxtına var mı? İmamlar oturub burada, mən də xanım redaktordan soruşurum. Bəli, hələ imsaka var, bəli, buyurun. Bir dəqiqəmiz var, buyurun. Sabahlarınız xeyir olsun. Saat 4'ü yatmış gözləyirik ki, nə vaxt inan verilişi başlayacaq. Biz oturub sizə qulaq asırıq, bilmədiklərimizi öyrənirik. Allah Teala hər kəsə qüvvət versin, sağlıqlı ömür versin. Sizlərə də Allah Teala can sağlığı versin. İmanımızı möhkəmləndirsin ki, sizlərə dinləyib qulaq asıb, biraz da dinimizi artıraq, dinimizi qulluğumuza duraq. Allahın köməkliyi ilə. Çox sağ olun, Allah sizdən razı olsun. Böyle. Mənim bir sualım var. Mənim əlim ayağımda xəstəlik var. Psoriyoz xəstəliyi deyirlər. Ona heç vaxtda su dəymək olmaz. Bir ildir. Bir dəfə gündə yemək olar, belə həkim də belə deyibdir. Ancaq mən ərcək geyirəm, ayağıma da, əlimə də məs verirəm. Ancaq namazımı heç vaxt ötürmürəm. Gündə 5 dəfə namazımı qılıram. İndi sizə soruşuram, həkim də belə məsləhət edib mənə. Sağalmayan bir xəstəlik, gec sağalan bir xəstəlikdir. 2 ildir buna müalicə alırım, ancaq sağlamaq məqsədi yoxdur. Əlim üstə dəysə, üstə çox alır. İndi siz nə deyirsiniz, onun günahı olar mı, olmaz mı? Ərcəklə, ancaq namaz qılıram, məs verirəm, ərcəklə. Bu nə tər doğrudur mu? Siz nə deyirsiniz, nə məsləhət görürsünüz? Çox sağ olun, Allah sizdən razı olsun. Siz sağ olun, Allah sizə şəfa ihsan etsin. Qarşınızda baş əyirəm bu qədər ilahi itayət, ilahi ibadət. Hər canlı yayımda millət vəkilim, əziz qardaşım, necə deyirəm, ilahi eşqin şərbətini istinsə, sən artıq aşiqsən. Bakı vaxtı ilə imsak vaxtıdır. Əziz izləyicilərimiz, bir daha təkrarlayıram, Bakı vaxtı ilə imsak vaxtıdır. Yəni, mən bu bəyan etdiyim, hətta bir dəqiqə keçib. Şakir müəllim, buyurun. Belə bir xəstəliyi olan həkim artıq ona qərar verib ki, su vurması olmaz. Belə bir şəxs təyəmmüm edərək, artıq təyəmmüm də öyrənəcək, təyəmmüm edərək namazlarını icra edər, namazlarını qılar. Buyurun əziz qardaş. Şahid qardaşımızın dediyi kimi, burada onun qarşısında 2 variantdan birini seçə bilər. Birinci təyəmmüm variantı var ki, torpaq üzərinə təyəmmüm edərək. İkincisi isə bəli, quru torpaqla, nəm torpaqla olmaz. İkincisi isə Cəfəri fikrində belə bir görüş var ki, cəbirə dəstəmazı deyilən bir dəstəmaz növü var. Bədənin hər hansı bir yeri yaralanarsa və üzərinə hər hansı bir şey qoyularsa, bir salafan ya bir öz xanım qeyd etdiyi kimi əlcək geyəcək və həmin üzvün üzərindən əlini suya batıraraq sadəcə məhz eləyəcək. Yumağa ehtiyac yoxdur. Amma niyyətin belə eləyəcək ki, cəbirə dəstəmazı alıram, qürbətən ilə Allah. Və həmin o icazə verilməyən üzvündə qoyduğu o əlcəyin, yəni hər hansı bir vasitənin üzərindən əlini su şəklində, məhz şəklində çəkdirəcəksə, islanmış vəziyyətdə. Allah razı olsun. Bilirsiniz, imanın, məndən daha gözəl bilirsiniz, imanın kökündə etiqad dayanır. Etiqad sahibi Rəbbinə təslim olmuş quldur, bəndədir. O artıq aşiqdir. Onu bu yoldan çəkindirmək, onu bu yoldan uzaqlaşdırmaq mümkünsüzdür. Beləsi qul haqqına girməz, beləsi yalan danışmaz, beləsi kini, nifrəti könlündə daşımaz, onu tərk edər. Sən mənə bunu dedin, o mənə bunu dedi. Biz 2 gün bundan öncə millət vəkilimizlə bir söhbət edirdik iftardan sonra. Dedi ki, bizim ona vaxtımız yoxdur axı. Məhsun İbrahimovdan sonra canlı yayımdan da bunu oxşarla bir müzakirə etdik. Bizim ona heç enerjimiz də yoxdur. Çünki vətən adına, vəhdət adına, birlik və bərabərlik adına. Bax, gör nə qədər sevdalı aşiqdir. O deyir ki, bu sağalmaz, sağalar da. İnşallah sağalar. Sağalar. Bəlkə də bu inamın işığında ona edilən dualar onu şəfaya götürəcək. Allah xalqımıza dərd verib, dərman axtartmasın. Buyurun, xanım redaktor.
Salam, sabahınız xeyir. Mənim 17 yaşım var, oxuyuram, dərsim çoxdur, həm də oruç tuturam. Dünənlərim yatıb qalmışam, bir dənə zəhmət olmasa dərdi istəm onu. Yəni durdum, duanı oxudum, yəni yemək sadə yemədim. Mən günaha batdım, yoxsa onun bir xətası varmı, bir dənə zəhmət olmasa dərdi istəm. Əziz övlad, gözlərindən öpürəm. Səni verənə qurban, sənin boyuna qurban. Niyə duyğulanıram? Bilməyənlər bilsin. 10 minlərlə vətəninə, dövlətinə, dini dəyərlərinə bağlı bir Azərbaycan gəncliyi var. Biz bəzən nigaranıq, gənclərimiz belə də küçədə bəzən naciz insanları görürük, bəzən filan. Ceyhun müəllim, azan vaxtıdır. Azandan sonra bunu cavablandırın, xahiş edirəm. Elnur hardadır? Elnur buyur. Biz hər dəfə bir görüşün azanını səsləndiririk. Hacı Rıza oxumuşdu, növbə isə Elnur Əliyevindir. Buyurun. Allahu Ekber, Allahu Ekber. Allahu Ekber, Allahu Ekber. أشهد أن لا إله إلا الله أشهد أن لا إله إلا الله أشهد أن محمدا رسول الله أشهد أن محمدا رسول الله حي على الصلاة حي على الصلاة حي على الفلاح حي على الفلاح الصلاة خير من النوم الصلاة خير من النوم الله أكبر الله أكبر لا إله إلا الله Allah qəbul etsin. Ey sonu gəlməyən əbədi, ey aləmləri nizamla idarə edən Rəbbim, ey mübarək ayda öz kitabını endirən Rəbbim, qapına gəldim, xalqımız, dövlətimiz adına dualarımızı qəbul eylə, ya Rəbbim. Gün çıxandan gün batana kimi ilahi etiqad, ilahi təslimiyyətlə oruz tutmağa niyyətlənən, ac və susuz qalan, əzaları ilə belə oruc olan bütün insanlarımızın oruc və namazlarını qəbul eylə, qurban olum Allahım. Oruc tutmayan, namaz qılmayan, bu aya ehtiram göstərən, rəğbət bəsləyən, yardımlaşan, paylaşan, ilahi ziyafət adlandırdığımız iftar süfrələri təşkil edən, ehtiyac sahiblərini sevindirən, haqq sahiblərini ziyarət edən
Ya Rabbim bütün insanlarımızın da etdiklərini öz dərgahında, ibadət qismində qəbul edib, onları da oruz mədəniyyəti ilə yaxınlaşdır və tanış et. Ya Rabbim quruda, havada, dənizdə, bu an sərhəddə bizi qoruyan, qəhrəman, zabit və əskərlərimizi, Azərbaycan silahlı qüvvələrini özün qoru, ya Rabbim. Allahım qeybətdən, yalandan, qul haqqına girməkdən, iftiradan, rüşvətdən bizi uzaq tut, ya Rabbim. Üzə gülüb arxada təni edənləri bizdən uzaq tut, ya Rabbim. Vətən, dövlət adına apardığımız ideoloji işimizə əngəl olmaq istəyənlərə sən fürsət vermə, ya Rabbim. Ya Rabbim, Azərbaycan xalqının, Azərbaycan dövlətinin düşmənlərinə bir an olsa belə fürsət vermə, ya Rabbim. Övladsızlara, övladı olmayanlara övlad nəsib eylə. Xəstələrə şəfa ehsan elə, ya Rabbim. Evsizlərə ev ehsan elə, ya Rabbim. Küsülləri barışdır, ya Rabbim. Sevənləri xeyirlidirsə qovuşdur, ya Rabbim. Qürbətdə bu vətən, bu dövlət adına heç bir an unudulmayan, unutmayan, onun uğrunda çalışan övladlarımızı, insanlarımızı özün mühafizə elə, ya Rabbim. Çiyinlərimizdə övlad tabutu apartma, ya Rabbim. Şəhid atalarına, şəhid analarına, şəhid yarlarına, şəhid övladlarına, bacı və qardaşlarına Həzrəti Əyyubun səbrindən ver, ya Rabbim. Ya Rabbim, bayrağımız enməsin, azanımız susmasın, birlik və bərabərliyimizi qiyamətə qədər qoru, mühafizə elə, ya Rabbim. Ceyhun müəllim, vaxtımız az qalsa da Allah dualarımızı qəbul etsin. Sualı 2-3 dəqiqəmiz var. Duyğulandınız, kövrəldiniz, haqqınızı halal edin. Könüldən süzülüb gəlir. Allah qəbul eləsin. Amin. Oruç tuta bilər, oruçda heç bir problem yoxdur. Ümumiyyətlə, o başdana durmaq vacib deyil, amma tövsiyə olunandır. Çünki Peyğəmbərimiz s.ə.v buyurur ki, sahura o başdana qalxın, onda xeyir və bərəkət var. Əgər kimsə yatıb qalıbsa, dura bilməyibsə, orucunu davam etsin, orucu qəbuldur, narahat olmasın. Amma ümumilikdə isə biz tövsiyə edirik ki, o başdanın, sahurun da bərəkətindən hamı çalışsın, istifadə etsin. Və təhsilində də fəal olsun. Çünki elm təhsil olmayan yerdə cəhalət, xurafat meydan suluyur. Bir mənalı, siz baxın, yenə də mən nəyə görə bunu qısa şəkildə deyim. Azərbaycanda, məsələn, siz dünyanın əksər ölkələrində, məscidlərdə daha çox yaşlı insanları görərsiniz. Amma bugün Azərbaycan gəncliyinin belə imanlı olması çox qürurlu. Təşəkkür edirəm. Hörmətli millət vəkilim, hörmətli Şahik müəllim, hörmətli Bəşir müəllim, hər birinizə minnətdaram. Bu maarifləndirmə işində məni tək qoymadınız. Allah da sizi heç zaman tək qoymasın. Əziz inamsevərlər, hər birinizi Allaha əmanət edirəm. Saatlar sonra yenilənən, sevilən Space televiziyasında, inananların verilişində, İnamda saat 18:20-də yenidə 18:20-də üzr istəyirəm, fərqlidir həftə sonu 18:00-da fərqli qonaqlarımızla yenidən bir arada olacağıq. Özünüzə yaxşı baxın. Allah şahid olsun subhun bu erkən çağında. Mən sizə dualarımda heç zaman unutmadım. Sizlər də bizi, İnam komandasını unutmayın. Allaha əmanət olun. Uca, əziz Rəbbimiz, canımız, can Azərbaycanımızı qorusun.